gonna go or are you gonna stay? Get up, get up, get up. Hear what I say. Wake up, wake up, wake up. Find a better way. Get up, get up, get up. It's a brand new day. So it's like tonight. Gördük. Deyirlər həyatın iki faciəsi var. Biri arzumuza çata bilməmək, digəri də istədiyimizi əldə edə bilməmək. Hər kəsə arzu eləyirik ki, arzunuza çatıb istədiyinizi əldə edə biləsiniz. Sabahınız xeyir olsun gənclər. Necəsiz? Mənim üçün bir şey maraqlıdır. Bu saatda əgər burada verilişdə olmasaydınız, görəsən nə edərdiniz? Saatda burada olmasaydıq, yəqin tam ki... Tam səmimi. Yəqin ki, dərsdə olardıq. Aha. Sabahınız xeyir. Mən yəqin ki, yatırdım görə, indi. Nə edirdin? Yatırdım yəqin ki. Mətləb? Mən də yatırdım. Necə gözəl yatırdım. Namiq fikirləşir Cafer. Bilir ki, bunun arxasında nəsə var, ona görə deyir məktəbdə olardım. Hansı məktəbdə? Orta məktəbdə yoxsa? Universitetdə, hə? Hə. Yəni, universiteti bitirməmsən sən hələ? Hə, qurtarırsan. Aha, amin. Sabahınız xeyir olsun, Taciz xanım. Sabahın xeyir olsun. Ya yatardım, ya da ki, toya hazırlaşardım. Ən toya hazırlaşardım deyəndə bu artıq biraz belə də, hə, yəni ki, hələ toya çox saat olduğuna görə düşünək ki, sən də yatardın. Yaxşı deyib müdriklər, deyir, iş adamı üç bəladan, qəbahətdən, israfçılıqdan, hə, mən dedikcən siz göründüzmü deyirəm? Bir də avaraçılıqdan xilas edir. Nə yaxşı ki, bugün buradasız. Bugün sizinlə bir test edəcəm. Çünki bu vaxta qədər mən sizin hələ də xasiyyətinizi, xüsusiyyətinizi dəqiqliyinlə öyrənə bilməmişəm. Ona görə fikirləşdim ki, gəlin bugün bunu edək. Nə alıb verə bilmirsiniz? Burada qrupda, indi söhbət indidən getdi ki, nə alıb verə bilmirsiniz? Amin mikrofonu verdi ki, birinci o danışmasın. Nə olub, Amin, nədən küsdün, nədən narazısan, de bilək. Ona görə mikrofonu götür, eləsən cavab verəcəksən birinci. Amin, burada qrupda kimin ən mülayim xasiyyəti var? Yəni, hər kəs kimlə yola gedir? Var içərinizdə? Yoxsa elə bir-birinizdən bir təhər yola gedirsiniz?
Yəni bu artıq bizim testimizə köməkli edəcək, düz demək lazımdır. Hər şey yolunda olanda təbii ki, hər şey də yaxşı gedir. Yox, yolunda olanda deyil, mən nədən dedim, yəni iş olan yerdə söz-söhbət olur, söz-söhbət olan yerdə də xüsusiyyət artıq biruzə verir. Mənim üçün çox maraqlıdır görüm, burada 2 saat müddətində, yəni ki, səhər tezdən açılır, xətrimizə heç kim dəymir, yəni ki, əfal ruhiyyəmizi heç kim pozmur, ona görə hamımızın üzümüzə təbəssüm olur. Allah saxlasın verilişdən sonraya. Yəni, bax, kimin, yəni ki, xasiyyəti mülayimdir? Yəni, seçməmsiniz, mənim sualımı, mikrofonu ver görüm, cavab vermək istəmirsən. Bizim qrupda məncə ən mülayim mətləbdir. Mətləblə yola gedirəm. Mətləblə hər kəs yola gedir. Bəs qrupda kimin xüsusiyyəti bir-birindən uyğun gəlir? Yəni, bənzədə bilərsiniz ki, məsələn, Namiklə Rəşidin xasiyyəti eynidir. Elə ikisi də bir bezin qırağıdır, belə deyək. Yox, bizdə hər kəs bir-birinə yola getmək, o başqa, əlbəttə, yola getməsək bir yerdə olmazdıq. Amma mülayim cəhətdən, yəni, məncə... Yox, mən də bilirəm ki, hər kəs bir-birindən yola getməlidir, sadəcə xasiyyətdən söhbət gedir ki... Yox, mülayim cəhətdən deyirsə, məsələn, məncə Rəşid biraz aramızda ən sakit. Aha, yəni sizi yola verir, belə deyək. Yəni, yola verir demədim axı, mən mülayim cəhətdən. Mülayim cəhətdən, belə deyək də, yəni bilsən necə, hansı ki o mülayim olanda insana yola da verirsən, haradasa bir az deyək ki, yəni elə şey olur ki, necə orada sən əsəbləşməyəsən, yəni bu hallar olur, insan olan bəndə burada əsəbləşməlidir. Deməli, Rəşidi əsəbləşdirmək bir az çətin olduğuna görə siz ona mülayim deyirsiniz. Çox Rəşid, aramızda belə deyim də, ən zarafatsız Rəşiddir, ona görə yəni yaxşı yola gedirik. Gözəl, aydınlaşdırdıq. Onda mikrofonu zəhmət olmasa yerə qoy. Musiqiçilərimizin əlləri yuxarı. Aha, indi bir əliniz yuxarıda da olsa olar. Tək-tək yumruqlarınızı tutun. Aha, indi mən xaric edim, yumruqlarınızı açmayın. Necə tutmuşsunuz o qaydada, yəqin ki, görsəndir, hamınız eyni cür yumruq tutmuşsunuz. Yəni, fərqli tutmamışsınız. Mən xaric edirəm bizim monitora, bizim testimizə uyğun yumruqlar gəlsin. Mən bu yumruqlara uyğun sizin xasiyyətinizi uyğunlaşdıracağım. Bu cür yumruq heç kim tutmayıb, yəni bu cür tutmamışsınız. Deməli, bu nə idi? Bu birinci yumruq fədakarsınız, əgər tutmuş olsaydınız, sizdən kömək istəyən biri olanda əlinizdən gələni edirsiniz. Yeni məlumatlar əldə etməyi sevirsiniz, özünüzü inkişaf etdirməyə çalışırsınız. Enerjili və səbirsizsiniz. Bu sizə aid deyil. Mən xaric edirəm, üçüncü şəklimiz gəlsin. Hansı ki, bizim uşaqlar, bax, bu cür hər biri tutdular. Özdə deyirlər ki, bir-bir... Rəşid, nə eləmək istəyirsən? Eyni, yəni ki, üçüncü şəkil gəlsin, görün, bunlar deyəsən, heç bunların xasiyyəti, xüsusiyyəti yoxdur, ikinci şəkil, yox, deyil, elə ikinci şəkil odur, yəni sən çalışma, dedim bəlkə, üçüncü şəkil, sizin heç yumruğunuz kimi şəkil yox imiş. Belə, ikinci şəkil əgər olsaydı, yaradıcılıq qabiliyyətiniz olardı, insanların diqqətini cəlb edərdiniz və xoşa gəlim olardınız, bu da sizdə yoxdur. Bəs görək sizin xasiyyətiniz necədir yumruğunuza uyğun? Çox maraqlıdır. Məsələn, mən bu cür tuturam. Yəni, istəmədən, yəni bunu bax görürüz, yəni yumruğu ilə tutursan ki, mən düşünürəm ki, indi qonaqlarımızı da biraz sonra təqdim eləyəndən sonra qonaqlarımızı da yoxlayarıq, hə? Ancaq birdən, artıq qonaqlarımız tutmağa başladılar. Yox, niyə ki, bu cür tutanlar da olur. Niyə deyirsən ki, qadınlarla... Yox, olur, baxır, məsəl üçün, bu cürdə, baxır indi hansı vəziyyətdə, əsəbləşirsən, deyirsən, sənə bir dəqiqə bir yumruq vuracam ki, yerindən qalxa bilməyəcəksən. Bu fərqli olur. Fikir verərsiniz də, yəni bizim aramızda bu cür söhbətlər olmur. Yaxşı, üçüncü, belə deyək, zarafatçılsınız. Yaraşıqlığınızla, belə deyək də, bu da gözəlliyinizlə yazılıb, xanımlarınızla hər kəsi özünüzə, xanımsınızsa, özünüzü hər kəsə cəlb edirsiniz. Sonra ancaq hər halda hər kəsin qəlbini qazanmağın yolunu tapmırsınız. Cəlb etməyə bacarırsınız, ancaq qəlbə girməyə bacarmırsınız. Deyil.
İnsanlarla ünsiyyət qurmaqda çətinlik çəkməsəniz də, ilk addımı atmaq sizin üçün çətindir. Bu sizə aiddir. Sizdə ikinci şəkil idi, hə? A, üzr istəyirəm. Aha, ha, eyni tutmuşdunuz? Yox, ikinci şəkil necə gözəl xüsusiyyətləriniz var. Bu üçüncü şəklə aid idi. Yaradıcılıq qabiliyyətiniz var. Təsdiqlədilər, artıq bəyənirlər, axı üzlərindəki gülüşə baxın. İnsanların diqqətini cəlb edirsiniz. Xoşa gəlimlisiniz. Dostlarınız sizi ağıllı və səmimi olduğunuz üçün çox sevirlər. İndi geniş oxuyacağım. Bayaq biraz qısa məlumat vermişdim. Liderlik qabiliyyətiniz var. Ətrafınızda sizin uğur qazanmadığınızı istəməyən çoxlu qısqanc insanlar var. Mənə aid deyil. Ən böyük xüsusiyyətiniz yaradıcılıq qabiliyyətinizin və xəyal gücünüzün hədsiz geniş olmasıdır. Ancaq doğrudan uyğun edə bilərik. İndi bir az sonra qonaqlarımızı təqdim etdikdən sonra bizim psixoloqumuz da bunu yəqin ki, buna aid öz fikirlərini bildirər. Görək, necədir? Bəyəndisə? Çox gözəl. Mən fikirləşdim ki, haradasa cavab olaraq bir musiqi gedər, ancaq görmədim. Onsuz da elə deyirəm də, hələ bizim musiqiçilərin oyanmağına biraz vaxt lazımdır. Qonaqlarımıza keçməzdən əvvəl istəyirəm mövzumuzu açıqlayım. Bugün mövsümü depressiyalardan danışırıq. Əgər yaz fəslində isə, əlbəttə ki, yaz depressiyalarına toxunacaq. Görək, hansı xüsusiyyətə, hansı xasiyyətə malik olan insanlar daha tez depressiyaya düşür. Mən bunu ona görə, bu sözü ona görə, ifadəni ona görə işlətdim ki, ümumiyyətlə, misal olaraq özümdən gətirim ki, mən hələ indiyənə qədər depressiyaya düşməmişəm və depressiyaya necə düşürlər, niyə düşürlər, onu bilmirəm. İndi buna da yəqin ki, cavab alacağım. Yəni, bu xasiyyətdən, xüsusiyyətdən insandan aslı olub, aslıdır ya aslı deyil, mən düşünürəm ki, qonaqlarımız cavab verəcək. Ağçiçəyim Gül Salonuna da təşəkkür edək, sonra keçək bizim qonaqlarımıza. Əgər gözəl çiçəklər istəyirsinizsə, bu çiçəkləri ən sevdiyiniz insana hədiyə etmək istəyirsinizsə, onda Gəncə şəhər Şeyx Bahadin 35-də yerləşən Ağçiçəyim Gül Salonuna gedə bilərsiniz. Orada siz nəinki çiçəkləri, hədiyəlik aksesuarları, dekorativ çiçəklər, ağaçları da əldə edə bilərsiniz. Sifariş üçünsə bu telefon nömrələri vasitəsilə əlaqə saxlaya bilərsiniz. 022-256-46-56, 055-155-16-00, 055-585-16-00. Qonaqlarımız Kəmalə Cəfərova, Nəsrəddin Tusi adına Azərbaycan Dövlət Pedagoji Universitetinin Qazax filialının baş müəllimi, psixoloq. Xoş gördük Kəmalə xanım. Necəsiz? Çox sağ olun Tacirə xanım. Buradan efir vasitəsilə bizi izləyən bütün tamaşaçılar sabahınız xeyir deyirəm. Sizə də yenə sabahınız xeyir uşaqlara və hər bir kəsə uğurlu günlər arzulayıram. Gününüz xoş, əhvalınız xoş olsun. Çox sağ olun, təşəkkür edirəm. Diqqətli olmanızı istəyirəm. Çünki bilirsiniz də, Kəmalə xanım sizin musiqilərinizi necə sevə-sevə dinləyir. Hər zamanda öz fikirlərini söyləyir sizə. Ona görə də baxın da, indi artıq məsuliyyət sizindir, sizin üzərinizə düşür. İsmail Vəliyev, təbabətçi. Xoş gördü İsmail bəy. Xoş vaxtınız olsun. Gülnar Hüseynova, Gəncə şəhər Məsləhəti Gəncəvi Mərkəzinin kitabxanaçısı. Xoş gördük. Xoş gününüz olsun. Həcər İbrahimova, aktiv gənc tələbə. Xoş gördük. Xoş gördük. Sizi görmək çox xoş oldu. Ümumiyyətlə, depressiyaya düşürsünüz, qoy belə bir sual verin. Mən hələ düşməmişəm. Bəs siz? Mən düşürəm. Mövsümlə əlaqəli düşürsünüz, yoxsa? Ətrafımdakı insanlara bağlı düşə bilərəm yəni. Bu insanlardan asıldır. İnsanlar, məsəl üçün, sizi salır, hə, depressiyaya? Salır, depressiyaya salır. Nədən? İstədiyinizi əldə edə bilmirsiniz, yoxsa? Kiməsə yaxşılıq edirəmsə, kimisə yanında oluramsa, onu başa düşmürsə, başlayıram depressiyaya düşməyə və başlayıram həmin insandan uzaqlaşmağa. İnsanı pis təsir eləyir, amma çox çəkmir, həmin depressiyadan tez çıxıram. Bəs necə çıxırsınız? Düşməyiniz çox asandır. Siz depressiyaya salmağa nə var ki, bu dəqiqəsi burada depressiyaya sala bilərik? Xeyr, mənə yaxın olan insan, daha yaxın olan insan başa düşmür. Sizi qıranda depressiyaya düşürəm. Amma fikirləşirəm ki, yatsam, oyansam, keçir, öz-özünə həll olunur.
Bax, burada çox şey misal gətirmək olar. Məsələn, ətrafınızda yaxın olan insanlar sizə yalan mı danışanda, istədiyinizi etməyəndə mi, ümidlərinizi qıranda mı, hansı hallarda düşürsünüz? Ümidlərim qıranda. Çox gözəl. İndi mütəxəssislərimiz cavab verəcək ki, görək bu nə haldır, bu haldan necə çıxmaq olar. Belə deyək də, təbabətçini də çağırmaqda məqsədimiz odur ki, hər zaman deyirlər ki, qidaya da fikir vermək lazımdır. Mövsümlə olan depresiyalarda bəzi qidalar var ki, onlar da insanları depresiya sala bilər. Kəmalə xanım, mövzumuza keçməzdən əvvəl mən istəyirəm verilişimizin əvvəlində bizim qrupun musiqiçiləri ilə kiçik bir test apardıq. Sizin münasibətiniz, fikirlərinizi bilmək istəyirəm. Bunda doğruluq var mı? Tacirə xanım, çox təşəkkür edirəm söz verdiyinizə görə. Siz bilirsiniz doğrudan da, mən sizin uşaqları çox sevirəm. Onların gözəl yaradıcı qabiliyyətini, belə deyim, çox gözəl ifaları, həqiqətən insanın əhval ruhiyyəsini. İnanın ki, işləndə ki, bura gəlmək vaxtıdır. Uşaqlar birinci gözümün qabağına gəlir, onların çalğıları, onların, inanın, çox sevinə-sevinə, mən gedib canlı dinləyəcəm. İnanın, bax, bu məqsədlə ən çox gəlirəm. Çox gözəl, eyni zamanda mənə görə heç kim gəlmir. Yox, eyni zamanda çox üzr istəyirəm. Uşaqlara görə verdi sağ ol, ona görə deyirəm. Və bütün sizin əməkdaşlarınızı mən hamınızı çox sevirəm, çox böyük hörmətim var. Kəpəz televiziyasına da buradan mən öz rəhbərliyə başda olmaqla təşəkkürümü bildirirəm ki, dəvət edirsiniz və biz də müəyyən fikirlərimizi sizin vasitəsilə çatdıra bilirik. Bilirsiniz, bu testlər deyilən bir şeylər var. Bunlar ümumiyyətlə həyatda hər şey nisbi anlamdadır. Mütləqlik bir ilahi varlığa aiddir. Nisbi anlamda götürülür. Ancaq bu testdə uşaqlar haqqında söylənilən fikirlər çox düz gəldi. Çox düz gəldi, uyğun gəldi. Doğrudan da yaradıcı qabiliyyət çox gözəldir. Onlar sevilə bilirlər. Çünki onların davranış tərzləri, sonra ifaları istər-istəməz hər kəsə ilk baxışdan çox böyük təsir göstərir. Doğrudan da elə bir uşaqlardır. Sonra onlar, yəni bu fikirlər, söylənilən fikirlər uyğun gəldi. Həm də insanlara da müsbət təsiri ola bilər. Hə, Kəmalə xanım, biz siz niyə görə? Yəni, sözlə təsir, mən düşünürəm ki, çox gözəl bir əlamətdir. Hansı ki, bax, elə adi bir şeyi götürək, mən qəsdən uşaqlara dedim ki, üçüncünü tutmamışdınız. Mən üçüncüdə olan əlamətləri oxuyanda onların üzlərindəki ifadəyə baxdım. Bəli, bəli. Yəni, bu testi də mən əbəs yerə fikirləşməmişdim ki, edəm. Sonra onların tutduqları yumruğa uyğun, özlərinə uyğun. Testdəki cavabı oxuyanda artıq onların üzlərində sevinci, o gözlərindəki təbəssümü görəndə baxırsan ki, doğrudan da, məsəl üçün, bu cür stimul verici testlər var ki, mən düşünürəm ki, ara sıra sizin üçün bu cür testlər edəcəm. İndi bizim fasiləmiz var. Fasilədən sonra mövzumuzun ətrafında həm danışacağıq, həm də bizim dəvət etdiyimiz qonaqlarımızın məsləhətləri olacaq. Thank you.
Bəli, bugünkü mövzumuz depressiyadandır, yaz depressiyasındandır. Bəs bu depressiyadan necə qorunaq, bundan danışacağıq və hansı insanlar tez depressiyaya düşür, bunları vurğulayacağıq və bu depressiyaya düşməmək üçün sonda nələr etmək lazımdır. Bax, bütün bunları bilmək istəyirsinizsə, onda heç bir yerə ayrılmayın. Yox, sizin də əlavə əgər suallarınız olsa, buyurub hər zamanki kimi bizim aktiv olan nömrəmizə, canlı yayımıza qoşula bilərsiniz. Nömrəmiz isə 022-264-12-12-dir. Kəmalə xanım, elə başlayaq sizdən. Ümumiyyətlə, bu yaz depressiyası nədir? Tacilə xanım, yaz depressiyasının haqqında danışmazdan öncə istərdim bir balaca depressiya haqqında lakonik bir cavab verim. Depressiya insanın ümumiyyətlə ruhi vəziyyətinin bir anomalik bir formasıdır. Yəni, insanın ruh aləmində, yəni psixikasında, demək, qazandığı həyatda problemlərdən. Çünki biz bilirik ki, insanın həyatda fəaliyyət, ünsiyyət göstərir. Bu zaman real gerçəli varlığı kimi ətrafdan bizə müxtəlif, belə deyək, yüklü negativ təsirlər gəlir, qıcıqlar gəlir. Bu qıcıqlar problem formasında da bizi təkliyə bilər. Yəni, bu baxımdan insanlar stres keçirir. Keçirdikləri o həyəcan, streslər ümumi bir kompleks şəkildə insanı depressiyaya sala bilər. Yəni depressiv əlamət kimi insanı çulğalaya bilər. Bu baxımdan da insanın ruhi sistemində, yəni psixikasında bir balaca anomaliya yaranır. Yəni biraz pozğunluq yaranır. Depressiv pozğunluqlar yaranır. Yəni insan özündə əzginlik, özündə qəmlilik, sıxıntılar, ya elə olur ki, sıxıntılar uzun müddət olur. Yəni, biz bu əlamətlərini danışanda bunu qeyd eləyəcəyik. Yəni, bu baxımlı keçirdiyi hallar insanın depressiyasından xəbər verir. Depressiyalar özləri müxtəlif növə bölünür. Yəni, çoxdur növləri. İnsanın xarakter xüsusiyyətinə müvafiq olaraq onların düşdükləri depressiyalar da fərqli olurlar. Biz onların haqqında qabaqda biraz sonra onlar haqqında informasiya verərik. Amma istərdim ki, onun növlərindən biri olan, sizin sual verdiniz, mövsümü depressiyalar var. Yəni, yaz depressiyası mövsümü depressiyalar sisteminə daxildir. Bəli. Mövsümü depressiya deyəndə biz iki depressiyanı nəzərdə tuturuq. Bir payız depressiyası adlanır, bir də yaz depressiyası adlanır. Həmin depressiyalar digər depressiyalardan fərqli olur. Fərqli olması nə ilə bağlıdır? Biz bilirik ki, payız vaxtı artıq yaydan payıza keçən bir dövrdür. Yəni, təbiət hadisələri bizim psixikamıza təsir edir, organizmamıza təsir edir. Çünki niyə görə? Biz canlı varlıq kimi, bir ailə varlıq kimi təbiətin bir parçasıyıq. Təbiətdə baş verən bütün hadisələr bizə həm fizioloji, həm psixoloji təsirlərini göstərir. Bu baxımdan da yayda bizdə çoxlu günəşdən şüalar qəbul edirik. Qəbul elədiyimiz o günəş şüaları payıza keçəndə artıq azalır. Bu zaman insanın orqanizmasında hormonal, o hormonal dəyişiklər deyir də, hormonal dəyişiklər olur və insan həmin hormonal dəyişiklikdən həm fizioloji, həm də psixoloji depressiyalara düşürlər. Həmin depressiyalar adlanır mövsümü depressiya. Onlardan da payız depressiyaları məhz yaydan keçəndən sonra günəş şüaları azaldıqdan sonra melatonin bəli adlı bir deyək ki, hormon var ki, o hormonlar artıq yavaş-yavaş ifrazat fəaliyyətini çoxaldır. Bu da ən çox qaranlıqla bağlı olan, yəni qaranlıq vaxtı daha çox çoxalır. Və insanda bu hormonların artması və serotin adlı xoşbəxtlik hormonunun azalması ilə əlaqədə burada tərs mütənasibliyi yaranır. Yəni bizim bioritmimiz dəyişir. Bəli. Həmin bioritm orqanizmada dəyişəndə onun da psixoloji tərəfləri mütləq özünü o çatışmamazlıq göstərir ki, bunlar da depressiya formasında. Həmin buna biz yaz payız depressiyası deyə bilərik. Bəli, mövsümü depressiya. Bir də var yaz depressiyası. Yaz depressiyası əksinə. Burada əlamətlər də fərqli olur. Yaz depressiyasında artıq təbiət oyanır. Yazın gəlişi ilə bağlı təbiətdə baş verən canlılıq artıq insanın orqanizmasında da o canlanma baş verir. Elə tipli insanlar var ki, onların temperament tiplərinə müvafiq olaraq biz onları xarakterizə edirik. Həmin temperament tiplərinə müvafiq olaraq insanların da keçid,
mərhələsi, yəni qışdan yaza keçmə mərhələsində vitamin artıq onlarda müəyyən vitamin çatışmazlığı ilə bağlımı və digər səbəblərlə bağlı eyni zamanda yazda canlanma olur, amma orqanizmada yenə bioritm dəyişir. Artıq o canlanmaya adaptasiyada problem yaranır və bu zaman insan özündən asılı olmayaraq, şıraltı olaraq onlarda emosional sferada dəyişikliyi baş verir və psixoloji müstəvidə onların depressiya yaşamasına zəmin yaradır. Buna da deyirlər yaz depressiyası. Yəni insan psixoloji vəziyyətdə çatışmamazlıqlar yaranır. Mövsümü olaraq yaza keçid zamanı orqanizmdə bioritm dəyişir və insan adaptasiyanı düzgün qura bilmir. Yəni adapta olunma problemi yaranır və bu zamanda insan psixoloji bir sarsıntılar mı, psixoloji sıxıntılar mı belə deyək, özündən asılı olmayan orqanizmada dəyişikliklər baş verir və hansı əlamətlərlə, yəni ki, aşkar olur bunun əlamətləri haqqında Kəmalə xanım danışarıq. Siz vitaminlərdən danışdınız. Mən istəyirəm İsmail müəllimlə davam eləyək. İsmail müəllim, ümumiyyətlə yazda depressiyaya düşməmək üçün, yəni yaz depressiyasından uzaq durmaq üçün hər hansısa bir vitaminlər qəbul etmək lazımdır və ya hansı qidalar var ki, onlar depressiyanın yaranmasına səbəb olur ki, biz bu qidaları ümumiyyətlə çıxaraq. Aydındır. Mən də əvvəlcə Kamilə xanım kimi salamlayıram sizi, Tacirə xanım, musiqiçi qardaşlarımızı da, bir də bu Ars TV, Kəpəz TV region kanalının bütün personunun hamısını salamlayıram. Mənə bu qardaş mahnı oxuyanda nostalji hisslər yaratdı. Avropa sayarı çox gözəl. Bir də saksafonla çalınanda. Bir şeydə dediniz ki, onlar məni istəmir. Yox, Tacir xanım, sizi çox istəyirlər. Sizi xalq istəyir. Təsəvvür eləyin. Təsəvvür eləyin ki, biz bilirsiniz də, yarın mən 2 aydan biz burada görüşürük sizlə. Görüşdən sonra daim mən bura yığılıram. Cavan, gənc, qoca hamı deyir. İndi qoca qadınlar minnətdarlığını bildirir. Belə qəşəng qızdır, görüntüsü yaxşıdır. Əsas da belə deyək, oğlanlar çox müraciət eləmək istəyir. Hətta deyirlər ki, məni tanış elə, belə elə deyirəm. Hazır mən oradayam da özüm. Yəni xalq sizi sevir. Siz demin. Hə, söhbət məndən gedir. Siz başdan o hə, üzr istəyirəm. Elə bildim musiqiçilərdən söhbət gedir. Yox, siz dediniz ki, onlar məni istəmir. Yəni məni də sevənlər çoxdur. Sizi xalq sevir. Taksi mən yenə deyirəm. Məsələn Bakıda mən burdan açıq deyim. Daim oğullar hər Bakıya gedəndə daim məni bura yığır. Məni deyir, gələcəyim gəncə Tacir xanımla tanış elə. Mən onu sevirəm. Buyurub sevə-sevə mövzumuzla əlaqəli dəvət eləyərik burada, yəni ki, həm söhbət olarıq. Qaldı depressiya ilə bağlı, Kamilə xanım dedi, düzdür, psixoloji depressiya çox çətindir. Yəni, hər şey qidanın başındandır. Sonra o xanım bacımız dedi ki, bəs belə elə. Yəni, mövsümü dəyişikliklər ki, olur. Adaptasiya olunur. İndi hal-hazırda, məsəl üçün, mart ayı, aprel ayı, deməli, canlanma baş verir. Yəni, torpaqda da canlanma gedir və ona orqanizmdə allergik xüsusiyyətlər ortaya çıxır. Birinci nömrəli depressiyanı aradan götürmək üçün yuxusuzluq, onu aradan götürmək lazımdır. Bələr deyilir, uşaqlarda tənbəllik, avaraçılıq və s. və axır. Adaptasiya olunmur. Çünki bütün qış sezonunda, qış mövsümündə hamı çalışır ki, evdə isti paltar, az idman edirlər və s. və alaxır. Amma indi görürsən ki, yavaş-yavaş adi şəhərə çıxanda görürsən ki, paltar da dəyişir. Görürsən ki, yüngülvari geyinirlər. Amma daxili depressiyanı aradan götürmək üçün bir nömrəli qida rol oynayır. İndi bu saat hal-hazırda demək olar ki, vitamin çatışmamazlığı yox. Yəni, vitaminlər çoxdur. Azərbaycanda olan nəzi nemət dünyanın heç arasında yoxdur. Orqanizmdə vitamin çatışmamazlığı olur. Yəni, ümumiyyətlə, tababəçilərdə, dünya tababəçilərində belədir. Bir payız mövsümünə girəndə, yəni belə deyək də, yay mövsümünə bütün qida məhsulları daha çox olur. Onunla belə ki, orqanizm bəhrələnir. İndiki mövsümdəki gəlir, indi yaz ki, çıxıb. Orqanizm elə bir ki, sönük halda olur, gücü az olur. Çünki bütün qış boyu D vitamini, həmin dediyiniz günəş D vitamini. Ən güclü vitamin, yeganə D vitamini, o da günəşdədir. Günəşdə biz ekvatorun elə bir hissəsində yaşayırıq ki, bizdə çox yaxşıdır. İndi irəliləyən dəqiqələrdə, məsələ, qida ilə bağlı biz danışarıq. İndi xanım bacı deyir, məndə depressiya belə elə. Sadəcə o 2-3 dəqiqə mən fikir verdim ona. Qida rejimini dəyişsə, o xanım bütün öz həyatı dəyişir. Sonra Günlər xanımında biz verilişdən əvvəl söhbət elədik, kitabxanaçı olaraq. Yəni, bir dənə kitab dedim, Dale Carnegie-nin ən güclü psixoloqdur. O kitabı oxusa, o xanım bacının 180 dərəcə həyatı dəyişəcək. Yəni, kitab oxumurlar. Bir cədən o kitabı oxusa, gələn verilişdir. Bir aydan sonra çağırın, o bu sözləri demir. Kitab oxuya bilər. Yəni, mən düşünürəm ki, indi gəncə
Həcər oxuyursunuz kitab? Bəli, oxuyuram kitab. Ancaq baxır indi nə ox? Axırıncı oxuduğunuz kitab hansıdır? Emi Plam Umrə Cəminiyə. Aha, indi dedi Emi Plam bunu sadə şəkildə bizim Azərbaycan xalqı, yəni Dale Carnegie-ni hamı oxuyur, psixoloqumuz da deyər. Niyə öz Sənqət Vaqifdən, Nizamidən, Füzuldan oxuyur, gör orada adını dediyimiz yadımda qalmadı. Avropa ya, bir dənə Dale Carnegie-ni tanıyır, düzdür? Hər bir. Ona görə sən Dale Carnegie-ni oxu. Gələn verilişdə bir aydan, ay yarımdan sonra çağır, bu xanım burada bülbül kimi oturur. Özü inatla deyəcək ki, depresiyadır, zaten nədir, mən depresiya düşmürəm. Elementar bir dənə misal çək, bizim Kəmələ xanım psixoloqumuz bilər, mən ailədən götürürəm. Bir də görürsən, evə bir nəfər gəlir də. Gəlir indi yoldaşım, mən də deyək ki, mətbəxtiyəm. Tez gəlir belə pis şəkildə, gəl gör kimdir o bir binada, o tırtırı da var, o piyanska bir Həsən var, o da səni çağırır. Mən də gəlirəm, danış get. Ondan bir neçə gündən sonra, mən də səbəb deyirəm, niyə səbəbləşdim, adam bu da insan. İndi fikir ver o birisinə. Gəlir, qapı açırır, mən dəyək mətbəxtəyəm. Vay, vay, siz hər gün mətbəxtə nə inirsiniz? Xanım otaqda olur, siz mətbəxtə. Yox, yəni nəyə görə, deyək başqa otaqda da, ümumiyyətlə. Zarafat elədim. Təbii ki, zarafatdır. İndi fikir verim, qapı açılır, vay, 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 gör kim gəldi, mən də deyirəm, görəsən kim gəlir. Gəlir, heç... Qarşılamır ha qonağı, qohumudur da, gəlir məsələn mətbəxdə ya başqa otaqda. Bir əvvəlcə mənə deyir gəlir. Mən də baxıram ki, çünki o insan yaxındır, ailə yaxın adamı qəbul eləyirik. Həmin qida rejimi də yaz sezonuna gələndə, yəni bu fəsilə gələndə, yəni antigel deyirlər də, bədən o götürmür o yeməkləri, o qidaları. Yəni bunu qida ilə bax. Bəli, gətir bunu. Yəni fikir verin, adi bunu həyatda da bunu dərk etmir. Pis insan gələndə biz qəbul eləmirik onu. Pis deyəndə yoxdur, yəni deyək ki, biraz xoşa gəlməyən neqativ insandır ya, qadın deyək kimdir. Belə elə, amma qohum gələndə, normal adam gələndə vay, vay, bir hay, haray, ab, hava evdə dəyişir. Yəni bu xanımda da sən öz daxilinə qəbul, sən antigel getdin, o adını dedin, yəni Dale Carnegie-ni oxu, bir də qida rejimi dəyişsən, avtomatik olaraq bu insan tamam başqa bir insan olur. Tamam başqa bir insan. Yəni o sevmədiyi insanlardan aldığı zərbəni qəbul etməyi bacaracaq. Yəni qidanı, əgər qidanı, indi mən 100% bilirəm ki, bu qadın, məsələn, ola bilsin, gözəl göçək qadındır. Buna yaxınlaşan oğlanlar var, sevgisini etiraf edənlər var, bu yox, bu başqa cür başa düşür. Sadəcə mədə bağırsaq sistemində problem görünür o xanımın, düzgün qidalanmır, düzgün qidalansa gözəl göçək, hər şeydə düzələcək. Sadəcə olaraq qida rejimi dəyişməlidir. Yəni mən bilirsiniz də, həm təbabətçi, həm də mən belə deyək də, ruslar onu çiğ yiyən, sıra yedir, vegetarianlar. Yəni dünyanın ən məşhur insanları vegetarianlar olub. Saysaq, sadalasaq, Hipokratın özü, Pifagor, Aleksandr Makedonski, bunların hamısı vegetarian ət yeməyən insanlar. Məsələn, rasiondan 6 ay əti çıxardandan sonra, Allah qorusa, 6 aydan sonra bu xanım biz toyuna gedə bilərik. İsmail müəllim, mən üzr istəyirəm, bir kişi müdaxilə eləyəcəm, mən 6 ay ət yeməsəm 7-ci ay dünyamı dəyişə bilərəm, yo, siz dayana bilmirəm. Yox, o adətən elə deyimdir, Taciyyə xanım. Mən ikinci deyim, yox, o aysa o psixoloji, biz özümüz sanki, ətsiz sanki dura bilmərik. Ancaq üzr istəyirəm, İsmail müəllim. Mən çox vaxt pəhriz saxlayıram, yəni çox vaxt, yəni siz özünüz də bilirsiniz ki, qida rejimimə çox diqqət eləyirəm. Ancaq bir şey var da mənim kitabımda, mən az da olsa ət yeməliyəm. Artıq bunu özümə psixoloji təsir etdirmişəm. Üzr istəyirəm, onu psixoloji ilə qəbul edirsiniz, yox. Yəni, baxın da, girin internetə. 6 ay müddətinə mən üzr istəyirəm, hər bir insan o əti qida rasionundan çıxarsa. Üzr istəyirəm, gəlin, baxın, belə bir eksperiment, Azərbaycan xalqı baxır, biz də daim sizlə görüşürük. Bir dənə elementar eksperiment eləyək. Elə, edək. Amma daxili vicdan dəqiq, yəni siz etiraf edin ki, mən 6 siz, yəni siz 6 ayda əti, yəni mal ətidir, qoyun əti, toyuq əti, hətta balığı da çıxarda bilərsiniz. Yəni istəyirsiniz çıxartmayın, amma yəni elementar girin şəbəkəyə, sosial şəbəkələrdə. Dünyanın ən məşhur bugünkü dünyada kinolara ki baxırıq, aktrisalar ki var. İndi yəqin kimsə saya bilər bir-bir adını. Mən onların adını yadımda saxlamaq da istəmirəm. Onların hamısı vegetariandır. Dünya şöhrətli aktrisalardır. Niyə onlar bəs niyə ölmür? Aleksandr Makedonski dünyanın niyə ölmədi? Hipokrat heç medisinanın atasıdır. Yemirlər. Pifagorun özü, Lev Tolstoy Rus yazısı. Kimləri? Eynişteyn. Kim? Schwarzenegger keçən dəfə də dedim. Schwarzeneggerdir. Mike Tyson'dır. Sonra Bruce Lee-dir. Bunlar heç hansı yeməyib. Mənim özüm kildi yemirəm. Siz sanki deyirsiniz belə. Mən uje məndə belə deyək də asozonu deyirlər ruslar. Yəni uje dərk edərək mən yemirəm. Yoxsa nəyisə xətrinə yox. 6 ay və yaxud bir il, bir il əti çıxart rasiondan siz tacir, başqa tacirəsizsiniz. Tamam başqa olacaqsınız. Hər biri. İstənilən biri. Yəni mən ətdən başqa nələr yoxdur Azərbaycanda? Bax, solo qoy desin, nələr yoxdur? Yəni belə deyirsiniz ki... Həvən kövənci, gicitkən gəlir. Day, nələr sadarlar? Yaz mövsümündə ət... İndi gəldi, indi bu gündən, mart ayında... Heyvan mənşəli... Heyvan qıda, heyvanı qıda mənşəli... Onlara zülal, üzr istəyirəm, çox üzr istəyirəm.
Orada heyvan mənşəli zülallar var. Bədəndə onların biraz adaptasiyası, bədəndə onların infrazı biraz onlarda problem yaranır. Aha. Orqanizmində ətalət daha çox yaradır. Ona görə də biraz mənfi enerji yaradır. Bu baxımdan yəqin bizim ümumiyyətlə heyvanın qidə məhsullarında, deməli zülalların molekullarını, bizim zülal bədənimizdəki molekullarını antigen, antigen deyirlər. O bizə uyğundur. Bəli, misalı mən ona görə çəkdim ki, pozitiv adam gələndə, vay, evdə bir hay, haray, oğul, uşaq, hamı prixorjiyaya çıxır. Görürsən, kim gəlir? Amma qeyri pozitiv olanda belə görürsən ki, heç çıxmaq da istəmir. Bu, insanın özündən də asılıb olan bir haldır. Məsələn, insanları bir-birindən seçməsək, hər bir insanı olduğu kimi qəbul eləsə, mən belə düşünürəm, yəni ki, bu mənim öz fikrimdir. Artıq heç o halları yaşamarıq. İsmail müəllim, davam edəcəyik. Həcər xanım, siz söylədiniz ki, Günlar xanım, üzr istəyirəm, siz söylədiniz ki, haradasa heç depressiyaya düşmüşsünüz, aktiv bir xanımsız. Yəni, bunu hansı əlamətlərlə ifadə edə bilərsiniz? İlk öncə onu deyim ki, telefonda olan musiqilər, depresiv musiqilər, onları məncə dinləməmək lazımdır. Açıq havada ən azı gündə bir saat da olsa gəzmək lazımdır. Belə meyvə tərəvəz qəbul etmək lazımdır. Yəni, məsələn, lazımdır. Siz dediniz, telefonda olan bəzi musiqilər depresiv. Ən çox insana təsir. Misal olaraq, məsələn, nəyə göstərə bilərsiniz? Rock daha çox məncə. İnsana təsir eləyir. Aha, mən düşünürəm ki, bu insandan insana Kəmələ xanım dəyişən bir haldır, hə? Yəni ki, bu artıq... O hətta intihara da aparır. Yəni, rock dinləyən əksər insanların sonu intiharla bitir. Belə düşünürəm. Ona görə Kəmələ xanım cavab verəcək buna mən deyil. Mən istəyirəm ki, bir mütəxəssis cavab versin. Sonra, hansı, məsəl üçün, hallar sizi uzaqlaşdırır? Bir səbəb göstərdiniz. Məsələn, Həcər xanımın söylədiyi hal var ki, hansı ki, sevmədiyi, sevdiyi, mən də hara getdim, sevdiyi bir insanla nəyəsə bir kiçik bir zərbə deyəndə mən deyirəm ki, məsəl üçün, yalanmı eşidəndə, sən ona etibarın olanda, etibarını qıranda mən bu halları zərbə kimi dəyərləndirirəm. O cür zərbələr aldıqda bəs necə rəftar edirsiniz? Yenə münasibət göstərirsiniz belə. Ən azı bir həftə insan yenə stresə düşür, düşünürsən, yəni özünü düşünürsən ki, niyə mən axmağam, yəni çox üzr istəyirəm, yəni mən niyə elədim belə bir şeylər, sonra keçib gedən bir şey. Ancaq yəni, bu hər halları şey... yaşayırsınız, siz bəsləyirsiniz, yaşamıram. Bunu depresiya kimi qəbul eləmirəm mən. Yüngülvari, qırğınlıq deyək. Bir həftə müddətinə sevdiyim insandan bir zərbə görmüşəm. Zərbə almışam və mən bir həftə müddətində həmin insanı yəqin ki, ya danışmırsınız, uzaqlaşırsınız, bu cür hallar olur, özünüzə qapanırsınız, ya fikirləşirsiniz ki, mən əlamətlərini deyim ki, Kəmələ xanım, siz demirsiniz, cavablasın. Hansı ki, fikirləşirsiniz ki, mən bundan danışım, bu insanla danışım, danışmayım, necə olacaq, niyə belədir? Yəni, bu fikirlərlə bir həftə dolanırsınız. Bəli, bəli. Aha, gözəl. Buyurun, Kəmələ xanım. Bizim Tacirə xanım, bizim gözəl balamız dedi ki, bir həftə müddətində, burada limit məsələsi biraz fərqlidir. Yəni, aha, depresiyaların hər birinin özünə müvafiq limitləri var. Məsələn, sizin bir tipli bir depresiya var ki, o depresiya 2 ilə davam edir, uzun müddətli depresiya deyirlər, amma zəif icra olunan, zəif təzahür olunan bir depresiyadır. Aha. Yəni, depresiyalar fərqli-fərqli limitdə olurlar. Fakt olaraq, sadəcə olaraq bizim qızımız özündə bir aktivlik var deyənə, onu özünü depresiya kimi qəbul eləmir. Bu onun yanaşmasıdır, amma hər halda stresə düşürsə də insan, onun ruh halında, yəni psixikasında müəyyən mənada özünün o necə deyim, dəyişirlər yaradırsa da və ona sıxıntı yaradırsa da, özünə qapandırırsa da bu depresiv bir əlamətlərdir. Yəni bunun başlanğıcı deməkdir. Ola bilər ki, bizim qızımız özündə o aktiv, pozitiv, aktiv bir fazadan özü istifadə eləmək, hər kəsin özünə müvafiq olaraq tənzimləmə bir sferası var axı. Ola bilər ki, o bunu bacarır və bir həftə ərzində hər şey özü anlayışla yanaşır və bu cürə keçə bilər. Ancaq ola da bilər ki, heç elə də deyil, amma bizim qızımız elə də deyil. Bu da ola bilər, istəyir. Elə insanlar var ki, onlar istəkləri var o cür olmağa və o cür olmaq da istəyirlər. Bu da hərdən insanın fikrində gəlir, onu öz fikri kimi deyir. Amma hər bir depresiyanın özünün bir limiti var, yəni müddəti. Davam eləmə müddəti var. Baxın, həmin o, məsələn, onun növlərini göstərəndə, üzr istəyirəm, efirdən, doğuşdan sonraki
depresiyalar var. Baxın, onlar insanda çox böyük gərginlik yaradır, sıxıntılar yaradır, ağlamaq yaradır. Çox qəribə-qəribə depresiyanın əlamətləri var. İnanın, praktik olaraq gələn pasientləri mən dinləyirəm. Çox insan dəhşətə gəlir ki, görün insan psixikası necə qəribə bir varlıqdır ki, insanın emosional sferasında bədəndə baş verən fizioloji proseslər insanı nə qədər depressiya salır. Eyni zamanda sosial amillərdə, məsələn, insanların bizim qızımız Həcər xanım dedi ki, kimdənsə də mən münasibətdə bir balaca qırıqlıq yaşayıramsa, xəyal qırıqlığı yaşayıramsa, güvəni kiminsə də itirirsə mənim yanımda. Ümumiyyətlə, depressiya bilirsinizmi kimlər düşür bir fikrimizi deyək? Yəni, ümumiləşdirək. Biraz mərkəz sinir sistemin zəif olan insanlar, sonra iradəsi zəif olan insanlar depressiya test düşürlər. İnsanlarda var ki, onlar həyat hadisələrində yaşadıqları çoxlu psixoloji travmalar onu həyata hazırlayır. Əzablı yollardan keçir. Artıq onda stereotip yaranır. O depressiya artıq o səviyyədə düşmür. Bu çox da var. Çox gözəl Kəmalə xanım. Təşəkkür eləyirəm. Siz gözəl bir yerə toxundunuz. Əlamətlərinə. Bəzi, bax, şəxsən mən özümdən misal gətirim ki, mən həmişə deyirəm, mən depressiyaya düşmürəm. Ancaq ola bilsin ki, mən hansısa əlamətlə, əlamətlərim var, sadəcə bilmirəm, atlayıb keçirəm. Məni kimi də çox insan ola bilər. O həyat təcrübəsindən asılı bir şeydir. Bəli, fasiləmiz olacaq. Fasilədən sonra isə depressiyanın əlamətlərindən danışacaq. We'll be right back.
Bəli, bugün depressiyadan danışırıq. İndi bir az sonra depressiyanın göstəriciləri nələrdir? Onları açıqlayacağıq. Ancaq indi telefon bağlantımız var. Alo, sabahınız xeyir olsun. Alo, sabahınız xeyir. Xoş gördük. Necəsiz? Yaxşıyam, sağ olun. Necəsiz, Sadiyə xanım? Çox sağ olun. Buyurun. Mən sualım psixologadır. Buyurun. Soruşmaq istəyirdim ki, havaya görə insan depressiya düşə bilir. Yəni ki, hava tıxın olanda, yaxşı olanda adam heç nə iş görmək həvəsi olmur. Yəni, soruşmaq istəyirdim bunu. Mən üzr istəyirəm. Siz bu cür hallarda özünüz depressiyaya düşürsünüz? Adətən olur. Tıxın hava olanda, yaxşı olanda heç bir iş görmək insan həvəsi olmur. Ona görə soruşurdum. Yəni, mütəmadi olsa bir xəstəliyə səbəb ola bilər. Buyurun, Kəmalə xanım. Çox təşəkkür edirəm. Bizə müraciət edin. Bilirsiniz, elə havanın insan psixikasına təsiri elə insanı depresiv əlamətlər yaradır. Yəni, sıxıntılar. İnsanda bir balaca sıxıntılar olur. İnsan elə bil ki, sanki həyatda baxışı biraz pasiv müstəvidə olur. Sıxılır, özü də bilmir nə istəyir, nə inir, özünün biraz diskomfort hiss edir. Bəli, havanın insan orqanizmasına necə təsiri də eyni zamanda həm də fiziyoloji, həm də psixi təsir edir. Bu mütləqdir, bu danılmazdır. Amma bunlar müvəqqəti olaraq çox bir qısa limitdə olan bir göstəricidir ki, yəni onlar havanın dəyişməsinə əlaqədar bu halı yaşayırlar, amma birazdansa tez də adaptasiya oluna bilirlər. Hava düzəlir. Bəli, çox insanlar belədir. Yağış yağan kimi insan evdən eşiyə, elə insanlar var ki, evdən eşiyə çıxmaq istəmirlər və yaxud hissə çox qapanırlar. Ən çox biraz arzular, xəyər qırıqlığı yaşayan insanlarda bu belə olur. Sonra biraz nevroz əlamətləri olan, çünki depresiya özü nevroz fonunda baş verən bir haldır. Ona görə də nevroz insanlar, mərkəz sinistemi zəif olan insanlara bu hava özünü çox təsir edir. Sonra melanxolik tipli insanlar var ki, onlar əsasən belə bir vəziyyətdə havanın təsirindən tez əhval-ruhiyyəsində dəyişikliyi olur və bu da depresiya əlamət kimi göstərir. Amma depresiya deyil. Sadəcə olaraq bir onun psixikasında sıxıntı olur, psixoloji halında biraz dəyişikliyi olur. İnsan özünü diskomfort hiss edir. Bu halda nə etməlidir? Yəni ki, bu təbii olan bir şeylərdir də. Biz onunla təbiətlə müharibəyə girə bilmərik, deyə bilmərik. Yəni, insan, hər bir insanın özünə müvafiq psixikası var və orqanizması var. Həmin... Bilirsiniz, mən bir şey demək istəyirəm. Yəqin bizim çox savadlı təbabətimiz də mənim sözümü vurgulayar. Yəni, bir şey demək istəyirəm. İnsan üçün iki, əsas həyat üçün iki amil, iki varlıq əsasdır. Sağlam bədən, sağlam ruh. Bu iki gerçəklik, insan bu iki gerçəkliyə sahibdirsə də, həyatda heç bir şey onu depresiyası ala bilməz. Ümumiyyətlə, yəni belə zaşit, necə deyək, müdafiə, qoruyucu bir branşletimiz olur da, psixantivirusumuz olur. Sağlam, yəni ki, qidanı düzgün yeyiriksə də, düzgün qidalanırıqsa da, yəni biz belə deyək də, hətta qida narkomaniyası deyilən bir şey var. Bəli, məsələn, mən çox üzr istəyirəm efirdə də, sizlərdən də üzr istəyirəm. Məsələn, toylara gedirik də, mən bir çox toya gedən insan deyiləm, biraz çox olan yerlərdə. Baxıram, inanın ki, elə insanlar var ki, oran toyun özünün də daxil olmağı, orada süfrə mədəniyyətinin kriteriyalar var. İnsan onu, biz insanıq hər halda. Elə insanlar var ki, oturan kimi, məlum, necə o yeməklərə özdə asartik qarışıq bilirsiniz da toyda. Sanki yarışa girirlər. Sanki bu heç vaxt olmayacaq. Bir elə insan var, gün ortada yemir ki, axşam mən toya gedəcəm. Belə insanlar eşidirik. Amma bu insanlar bilməlidirlər, onlar qida narkomanları və nə qədər onlar özdə gəlirlər evdə, axşam, yatanda üzr istəyirəm. İnsan bilirsiniz ki, yatanda artıq bədəndə blokirovka gedir. Yəni, bütün insan hərəkət eləmir də, heç bir negativini ötürməyə bir yer olmur. Bədəndə blokirovkalar olur. Təmizlik getmək əsasında bəli, naqruz gedir. Orada da naqruz düşür, taksinləşməyə gedir və səhər insan duranda çox çox əzgin olur. Təbii ki, havana xoş gəlmir. Bəli. Bu da insana çox böyük təsirlər eləyir. Yəni, insan sağlam qidalanmalı və sağlam ruh sahibi olmalıdır. Üzr istəyirəm, dönəm, sonra adam yadından çıxır, o xanım ki, zəng elədi. İndi gəlin, belə götürək, o xanım deyir, hava pis olanda təsir eləyəm. İndi bəzi insanlar, indi ana təbiət sizin, mənim, sizin şəxsi vəziyyətinlə hesablaşmır. Bəli, bəli.
Yaxşı yağış yağır, neyin indi yağmasın? Ana təbiətin qanunu yağmalıdır. Bu yağış yağır mənə xoşum gəlmir. Sənə xoşun gəlməyə bilər. Amma ana təbiət bu yağışı yağmalıdır. Qidalanmalı hər şey. Özündə yaradırsan, səhər tezdən ki, bu yağış, Navruz özündə, sən Navruz sevməlisən. Hansısa bir rus klassiki deyib ki, pis hava yoxdur. Pis geyim var. Yəni yaxşı da o da normal geyim, bəli, zont ki, səhərdən axşama gəz. Ən gözəl orada belə deyək də oksigeni sən və yağış yağanda o belə deyək də kislorod turşlar, oksigen daha çox olur. Şalələrin yanında duranda, hər sərgiş şalələrin yanında dur, 100-120, 130-150 yaşamaq olur. Çünki orada oksigen bolluğu olur. Yağışda da onun kimi. Yerə düşür, yerdə buxarlama və s. var. Ha, qar yağıb, yağıb, mən sən çox şey eləmişsin. Mən də çox şey istəyirəm, görüm, əmələ gəlirmi? Sənin deməyinə dur, axı. Sən ana təbiətin qanununa qarşı çıxanda, təbii ki, səndə stres yaranacaq, allergiya və s. Psixoloq bacımız düz dedi ki, sağlam bədəndə sağlam, təbii ki, sağlam ruh olur. Sənin bədən sağlam olmasa, sən hansı havanı gördüksən, yağış yağanda, sənin xoşuna gəlməyə bilər, nə ayraq indi? Təbii. Allah talə deyək ki, sən yağış yağdın, bunun xoşuna gəlmir. Padumuş, səhər tezdən bir dur, özündə psixoloji belə yarat ki, bugün yağış yağıb, mən bu yağış havada gözəl gəzəcəm, xoşum gəlir, ana təbiətin qanunudur, bir hissəsidir, qardır, yağışdır, doludur, əsələ, günəşdir. Onda belə çıxır ki, Afrika kimi bütün il 12 ay gün olsun. Nə var, nə var? İndi o xanımdan getmir söhbət. Nə var, nə var? Bu əfəndinin yağışdan xoşu gəlir. Əsəbləşməyin, İsmail bəy. Mən sizinlə tam razıyam. Yəni belədir, bu cəmiyyət bilməlidir ki, düzgün qidalan, sən o yağışa, o qara düzgün reaksiya. Qidalanmaya qaydacıyıq. Hə, buyurun Kəmalə xanım. Bilirsin, mən burdan Gözəl xanımıza bir məsləhət verərdim ki, yəni biz təbiətdə baş verən bütün hadisələri gerçək qəbul eləyə və anlaşaq. Yəni nə mənada? İnsan özü bilməlidir ki, mən bu vəziyyətdə depressiya düşə bilərəm və yaxud məndə bir dəyişiklik yarana bilər. Çalışmaq lazımdır. Mən bayaq əbəs yerə demədim o fikrimi. Çalışmaq lazımdır. Hər bir şeydə bir gözəllik axtarmaq lazımdır. Bax, bu çox önəmli bir şeydir. Hətta hər bir neqativdə bir gözəllik axtarsa, o neqativ neqativ olmayacaq. İnanın, onun o neqativ hal özü bizə bir gözəlliyini göstərəcək. Yetər ki, biz onu görmək istəyək. Yetər ki, biz ona məqsəd qoyaq və onun üzərinə pozitiv gedək. Bəli. Pozitiv neqativi hər zaman üstələyən bir şeylərdir. O pozitivimiz yoxdursa da... Olacaq. Belə deyək də, bax, bir insanı haldan hala salmaq çox asandır. İstəyirsiniz, yenə bir test aparaq. Bu dəqiqə mən bir nəfəri, məsələn, şok vəziyyətinə salım. Mən bu dəqiqə operatorları dəvət edəcəm bura. Kameraları qoyacaqlar, gələcəklər. Gəlin, əgər problem yoxdursa, gəlin. Hə, gəlin görək. Gələ bilərsiniz. 4 nəfər. Aha. Tərpənmədilər yerlərindən, çünki onlar tərpənib bura çıxmış olsaydılar, rejissor orada şok vəziyyəti keçirmişdi indi ki. Yəni, bunu keçirdi, hə? Mən 100% bilirəm, kəş o halda açardı səsi mənim üçün. Mən bildim ki, bizim Ceyhun müəllim yuxarıda artıq şok vəziyyəti keçirəcək ki, bəs kadrları kim verəcək? Özü də mən onun keçirdiyi halı bilirəm. Bax, görürsünüz, ancaq yerindəcə Ceyhun müəllim bu cür fikirləşsə necə gözəl olardı ki, operatorlar onsa işarə elədilər. Çünki bilirdilər ki, mən test edim, bax, onları çağırası deyiləm. Mən çağıram, sizə nə olub bəs? Hələ Talihə bax, kameranı qoyub gəlmək də istəyirdi. Hə, Talih uşaq qaçırdı, yəni məlumatınız olsun, Cəvim müəllim. Orxan nədənsə ehtiyat elədi, işarə ilə yo-yo-yo-yo-yo. Rüfətlə Fuad, yəni reaksiyasız dayandılar. Heç elə bir ki, bunlara mən müraciət etmədim. Ona görə də adi bir kiçik bir test idi, Kəmalə xan. Bu da nə var ki, şok vəziyyəti keçirən insanlar oldu. Bu cürdə mən düşünürəm ki, düzdür, indi əlamətlərini sayacaq, hansı əlamətləri var, hansı göstəriciləri var ki, adətən insanlar, bəzi insanlar var ki, heç bunu hiss eləmirlər. Elə üstündən də ötüb çıxıb gedirlər. Misal olaraq göstərəcəm, mən istəyirəm bizim gənc xanımlarımız depresiya yaradan göstəricilərdən bir neçəsini misal gətirsinlər. Günlar xanım söylədi ki, mən aktiv xanımam, bəs depresiyaya düşmürəm. Bir həftə üzü... Yox, o qədər yox. Uzanıb, məsələn, qırğınlıq deyə bilərəm. Bir həftə müddətindən, belə deyək, mən bir... Bir həftə deyil, bir saat da deyil, bir dəqiqə müddətinə istədiyim insan mənə nə isə edəndə mən feyrvek kimi açılıram, dözə bilmirəm. Atəşfəşanlıq olur, yəni ki, par, par, bax, o vəziyyət alıram, ta ki, ona istədiyimi çatdırana qədər. Ancaq sonunda rahatlayıram. Yəni, mən onun xətirinə də dəysəm,
bir saatdan sonra bizim aramızda heç bir şey qalası deyil. İndi siz əlamətlərindən bir neçəsini göstərin, sonra Kəmalə xanım da kiçik əlamətlərini deyər, mən də deyəcəm və İsmail bəy də bizə qoşulacaq. Hansı əlamətlərdir var depresiyanın əlamətləri? Bəlkə də heç sizdə depresiya əlamətləri yoxdur? Məncə yuxusuzluq. Yatmaq çox vacibdir. Bu halda həmin o keçirdiyin zərbədən sonra yuxun qaçır? Bəli, qaçır. Aha, yata bilmirsən. Niyə? Səbəb? Fikirləşirsən? Yəni, səbəb kimi, məsəl üçün, həmişə necə yatırsan? Xeyr, düşünmürəm, amma yuxusuzluq olur. O depresiyayla bağlı olmur. Elə bil ki, bu məndə psixik yaranıbdır. Yuxusuzluq var məndə. Amma mən fikirləşirəm ki, insan gün ərzində yəni yatmalıdır. Çünki universitetə gedəndə, harca oturanda insan gücü olmur. Nə dərsə qulaq asmağa tez deyir ki, evə çatsın. Amma əzni olur. Amma rahat yatanda bilirsən ki, yatmışam. İnsan daha pozitiv olur, daha keyfi yaxşı olur. Yəni, daha gücü olur yəni. Gülnar xanım, buyurun. Siz nəyi göstərə bilərsiniz? Sizdə də olmasa, elə yuxusuzluğu? Yuxusuzluqdur, dediyim kimi, musiqilərdir. Adətən elə insanlar var ki, onların da aurası ağırdır. Elə o insanla da danışanda adamın üstünə ağırlıq salırlar. Yəni, adam yaxşı idimsa, artıq hansı insanları, bax, misal olaraq göstərə bilərsiniz? Məsəl üçün, hər zaman şikayət edən insanlar mı? Bəli, ailə həyatından şikayət edən, bəli. Bu insanlar misal olaraq göstərə bilərsə. Bəs siz çalışırsınız heç o cür insanlara, məsəl üçün, müsbət təsir göstərməyə? Bəli, bir tanışım var idi. Ona salam necəsən deyən kimi başlayırdı artıq. Mən artıq demək olar ki, ona salamdan başqa heç nə demirəm. Problemindən danışmağa başlayırdı. Bəli, bəli, bəli. Sizin fikrinizcə, siz düzgün hərəkət etmişsiniz, hə? Yəni, salam götürən kimi uzaqlaşırsınız. Bəli, bəli. İstər istəməz, özü başlayır bir də görürsünüz ki, yəni, öz ailə həyatından danışmağa, ya nə bilim, hər hansı evdə bugün, məsələn, pis nələrsə baş veribsə onları deməyə. Yəni, bu da istər istəməz mənə təsir edir. İnsan bölüşmək istəyir, siz də qulaq asmırsınız, ən azından qulaq asın, məsləhət verə bilərsiniz, pis yaxşı, mən belə düşünürəm, Kəmalə xanım, buna siz də cavab verərsiniz, mən xayiş edirəm, buyur Həcər xanım. Bir də ki, elə insanlar var ki, insana problem yaradır, mənim bir rəfiqəm var, həmişə deyir ki, elə insanları həyatından uzaqlaşdırsan, aurası pis olan problem yaradan, həyatda nə yaxşı varsa həyatına gələcək və mən onu sınaq kimi testində keçirdim bu bir ay ərzində, həqiqətən yəni elə də oldu. Yəni, həyatım yerinə düşdü. Hər şey yaxşı idi. Yəni, elə insana var ki, problem yaradırdı. Amma yaxşı nə varsa, yəni, həyatıma qayıtdı. Aha, gözəl. Kəmalə xanım, mən istəyirəm, xanımlarımızın da çəkdiyi misallara siz gətirdikləri belə səbəblərə cavab verəsiniz. Bir də əlamət olaraq mən də istəyirəm iki əlamət söyləyim. Bir də görürsünüz ki, nəysə bir işi həll eləyirsiniz, nəticəsini görmürsünüz. Və o sizə, necə deyim, elə təsir eləyir ki, başlayırsınız gülməyə. Yəni, bu hal mənim özümdə olub. Yəni, iki saat mən biruzə vermədən indi açıqlayacaq, efirdə gülüb ağlamışam. Necə ağlamışam? Yəni, qonaqla elə bir vəziyyət yaranıb ki, qonaq fərqli suallara eyni, İsmail mənim, siz buradaydınız, hə? Eyni cavab verib, mən işarə ilə xahiş eləmişəm ki, siz davam eləyin. Çünki, yəni, biz siz necə? O, məndən aslı olmayan bir hal olub. Mən deyirəm ki, mən depresiyaya düşən insan deyiləm, konkret düşən insan deyiləm. Yəni, mən bilmirəm də. İndi İsmail müəllim bir şeyə qoyub, bir şeyə gedirəm. Söylədi ki, Carnegie-nin kitabını oxumaq lazımdır bu psixologiyanı dərin bilmək üçün ki, harrasa nələrsə biləsən. Ancaq mən düşünürəm ki, yəni, insan özü-özünü tarazlamalıdır. Bir siz niyə görə? Bunun üçün hansısa bir biliyə, mən düşünürəm, məlumatlı olmaq lazımdır. Ancaq dərin biliyə sahib olmaq o qədər də vacib deyil. Nə mənada deyirəm? Çünki təbiətin qanunları var ki, biz gözümüzü açandan bunu görürük. Hansı ki, adi elementar bir şey. İnsanlar çox rastlaşırıq. Biz siz necə? Bu depresiya deyəndə ciddi problemlər gətirib ortaya çıxarmırlar. Adi problemlər. Kökəldim. Hava yaxşı deyil, yağmurludur, yağışlıdır, sonra qar yağacaq, yəni bunlar problemdir mi? Yağmalı baxı qarın. Bəli, özünə böyük bir problem yaradırsan. İndi biz bir neçə misal gətirdik, mən xahiş edirəm ki, siz açıqlayasınız bunları. Bilirsiniz, mən Tacirə xanım, bu söhbətlərə mən qulaq asıram. İlk öncə sizin dediyiniz ki, doğrudan təbiət hadisələri varsa da biz onun gerçəkləri...
Yani qəbul biz eləməli. Qəbul eləməli. Yəni bu yenə deyirəm insanın psixikasında zəiflik ilə əlaqədardır. Bir burada əsas nüans nədir? İnsan psixoloji cəhətdən zəifdir, iradə zəifdir. Sonra burada boşluq, daxili mənəvi boşluq əsas amildir. Yəni ki, insan mənən daxildə boşluğu varsa da və yaxud eyni zamanda həyatda yaşayırıq, fəaliyyət göstərir, insanlarla ünsiyyət edir. Burada yaş faktorları da əsas önəmlidir. O yaşına müvafiq olaraq ola bilər ki, həmin tutaq ki, bir gəncdir, onu narahat edən bir problem var. O problemi həyatda tam keçirdə bilmir və yaxud istədiyi cavabı ala bilmir. Yəni, psixikasından tam real gerçəkliyi arasında tarazlıq yarana bilmir, yəni o yuxusuz qalır. Fikir verirsiniz mi? Yəni, yuxusuzluğun çox səbəblər var. Biz onu danışmışıq sizə bir dəfə. Yəni, bu ola bilər sosial bir məsələlərlə, sosial bir problemlə, ünsiyyət problemi. Bir də var ki, insanın orqanizmasına bağlı olan problemlərlə. Ancaq baxın, burada hər tərəfə yönəlsək də yenə bir cavab yaranır ki, insan psixi hazır olmalıdır. İnsanın anlayış sistemi güclü olmalıdır. Yəni, mən gerçəkliyi dərk edirəmsə də, təbiət hadisələri normal qəbul edir. Yəni, mənim psixikam normaldırsa da, yəni nə mənada normal, birdən tamaşaçılar çox üzrəm, başqa cür başa düşərlər. Mərkəzi sinir sistemim zəif deyilsə də, yəni nevroz deyiləmsə də, hər bir hadisələri anlayışla yanaşıramsa da, hər bir şeydə gözəlliyi axtarmalıyam. Hərdən mənə sual verirlər, deyirlər, bir pis şey də olsa orada mütləq bir gözəllik, bir yaxşılıq axtarırsam, bu necə olur? İnsan buna özünü vərdiş yaratmalıdır, bu papqanı, bu qovluğu açmalıdır. Niyə görə? Bu onun müdafiəsi, qorucu papqasıdır, qorucu qovluğudur ki, kənardan gələn qıcıqlayıcı, bizə depresiv bir əlamətlər kimi bizim varlığımıza, psixikamıza daxil olub bizi tənzimləməsin deyənə, həyata hər şeydə bir gözəllik axtarmaq qovluğunu açmalıdır. Fikrimi bilmirəm, çatdıra bildim. Yəni, bu insanın özündən asılıdır. Bizim müəllimimiz çox gözəl dedi ki, təbiət hadisələridir, real qəbul eləmək lazımdır və yaxud müxtəlif insanlarla rast gəlirik. Biz o insanları kənar eləyə bilmərik, bizim ağlı gözəl balamız. Bəli, biz haradasa da anlayışla yanaşmalıyıq. Biz də rastlaşırıq, bəs onda mən psixologam, elə insanlar gəlirlər, o qədər problemlər, dərdlərlə deyim, mən onda qovalıyım, deyim ki, gedin buradan, otururuq, elə dinləyirik ki, hətta onların o həyat hadisələrini inanın ki, yaşayırıq. Elə olur ki, səhərə qədər siz belə yatmırsınız, çox üzr istəyirəm ifadəmə görə, biz də o danışılan söhbətlərin təsirindən yuxu tamamilə qaçır. Ağlanmışıq da gizdin-gizdin, inanın, bunlar təbiidirlər də, niyə gizlədək ki, insandır, təbii hisslər keçirdi, ağlayırıq da, pis də oluruq, ancaq heç vaxt pasiyentin yanında yox. Onları ruh yüksəkliyi yaradan müəyyən fikirlər, məsləhətlər, psixokorreksiya işlərini eləyirik, artıq o elə gözəl bir rahat gedir ki, çünki hamısının nüvəsində nə deyənir? Hər şeydə bir gözəlliyi axtarmaq. Amma biz pesimist hisslərə da çox alüdə olsaq, əlbəttə ki, neqativ bir şeylər olar. Valla, mən bir misal demək istəyirəm. Ancaq üzr istəyirəm, Kəmalə xanım, fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Çox qısa fasiləmiz var, fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Gözükür bir an, tələsin insanlar.
kimse görmekten bezikim biraz. Sen solan sema, suya torbağa. Telesin insanlar, elden tutmadan. Telesin ömre. İnsanlar elden tutmadan telesin ömredir sen yaşamak. Ciyeler var, ses olan semaya, suya torpağa. Telesin insanlar, elden tutmadan. Telesin ömredir, sen yaşamadan. Telesin insanlar, elden tutmadan. Sen ömredin, sen telesin ömredip sen yaşamama. Telesin insanlar elden tutmama. Telesin ömredip sen yaşamama. Alqış. Təşəkkürlər. Çox sağ olun. Bugün depressiyadan danışırıq. Onu yaradan səbəblər ən əsası isə depressiyadan necə qorunmaq olar? Bunun səbəblərində deyəcəyik. Olmayan şeylərdən ötürü heç depressiyaya düşmək lazım da deyil. Heç olan şeylərdən də ötürü depressiyaya düşmək nəyə lazımdır ki, axtarıb yaxşısı budur ki, onun səbəbini tapasan, onun çıxış yolunu tapasan, hansı ki, bugün dəvət etdiyimiz qonaqlarımız onların çıxış yollarını açıqlayacaqlar. Buyurun, Kəmalə xanım, misal çəkirdiniz, fasiləyə getdik, unutmadınız, hə, yəqin ki. Deyərəm, yəni ki, Tacirə xanım, bilmirəm, deyəsiniz, sizin verilişdə bir dəfə də bu misalı çəkmişdim. Çünki çox önəmli bir misaldır. Bir nəfər niyə görə həyatda bəzi insanlar həyatın gözəlliyini duya bilir, yaxşı yaşaya bilir, bəzi insanlar yaxşı yaşaya bilmir. Bir cavan insanı bu çox maraqlandırır. Hər kəsə, alimlərə, mütəfəkkirlərə, dünya görüşlü insanlara müraciət edir. Bu sual-cavab qani eləmir. Nəhayət ona deyirlər ki, Yaponiyada bir yaşlı, 120 yaşlı bir insan var, sən ona müraciət elə, sözü və cavab alacaqsan. Bu gedir həmin kişini tapır, həmin bizim yaşlı qocamızı tapır və ona müraciət eləyir. Müraciət eləyəndə deyir, yaxın gəl, bir qaşıq götür, o qaşığın içinə
yağ, duru yağ, zeytinyağı tökür və ona deyir, mənim çox gözəl bağım var, gedirsən o gözəlliyi görməksən, get ora, oranı gəz, gəl. Baxın, görün buna psixoloji artıq o bir nüansda şuuraltı olaraq özü dərk eləmədən, özündən asılı olmayaraq o gedir, həmin bağı gəzir, gəlir və gələndən sonra yaşlı insan soruşur. Getdin, nə gördün orada? Deyir ki, heç nə, deyir necə heç nə, sən o gözəlliyi, çox böyük gözəlliyi məkanı yaratmışam, cənnəti görmədin. Deyir, yox, dedi, niyə? Deyir, mənə dedin ki, qaşığın içində elə apar ki, qaşığı oradan yağ tökülməsin. Baxın, burada bir məntiq var və həmin yaşlı insan ona izah eləyir. Həyatda, həyat çox gözəldir. Həyata o gözəlliyi görmək üçün sizin yanaşmanız gözəl olmalıdır. Yəni, bu insan bütün fikrini, hər bir insan belədir, ona verilən, onu çoxalayan həmin problemə o qədər alidə olur ki, bəli, bəli, çox güzel izah edirsiniz. O qədər ailə olur ki, ailə olduğu problem, bəli, artıq onun ətrafda olan gözəlliyi görməkdə oradan təcrid edir. Bir də insan ayılır ki, aha, vaxt keçib, zaman keçib, mən bu yaşımda bu gözəlliyi görə bilmədim, bu yaşımda bunların ləzzət ala bilmədim. Baxın, problem kimdədir? Deməli, problem bizdədir. Bəli, biz həyatda, çünki real gerçəkliyi, reallığı danmaq olmaz. Nə qədər istənilən qədər gerçəkli həyatda negativ qıcıqlar var. Necə mənfi, müsbət, necə varsa da həyatın əkslərin vəhdəti qanunu var. O ziddiyyət inkişafı təmalini təşkil edirsə, gedişatını təşkil edirsə, dinamikasını təmin edirsə. Eyni zamanda həyatda pis insan yoxdur, çox üzr istəyirəm. Mənfi və müsbət keyfiyyətli insanlar var. Ona biz insan pis deyil. Şərait, situasiya insanı pis və ya yaxşı eləyə bilər. Ona görə də bəli, biz heç zaman ən əsas nədir? Dinləməyi bacarmaqdır. Bacarmaqdır ki, biz insanları dinləyə bilək, onların belə əlamətləri olanda onları o vəzifədən çıxarda bilək. Nəyimə lazımdır? O mənə negativ ötürdü, yəni belə bir fikirlərdən uzaq olmaq lazımdır. Ən azı bir insan müstəvisindən o deməli bizi yaxın bilir, problemi var ki yaxınlaşır. Aha, yəni belə insanları qırmaq olmaz. Bilici olaraq yaxınlaşır. Bəli, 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 bəli. Demək, ehtiyac var yaxınlaşır. Hər halda gərək bunun üçün sırf psixoloq olmaq da yox. Adi bir insan kimi də biz ona yanaşsaq, inanın bir-birimizi bu cür korreksiya eləyəsək, pozitivimizi ötürsək, bir balaca onu situasiyadan ayıra bilsək, nə xoş bizə. Valla, insana da bu qalır. Yəni, maddi olan bütün gerçəli bu dünyada qalandı. Yəni, insan özü ilə, haqq dünyası üçün bax, bu gözəllikləri aparır. Bax, insanı gözəl göstərəndir bu keyfiyyətlərdir. Yəni, insan özü üçün yox, hər kəs üçün də düşünməlidir. Bu var. Belə olan vaxtda insan depresiya yaşamır və yaxud heç bir qıcıq ona negativ bir palasalar, yəni o qara palasa deyirik, o psixikasında o palasanı emosional sferada yaratmır. Buna görə də həyatı gözəl görməyə çalışmaq lazımdır. Ən gözəl nüans bir negativ haldır, realdır, gerçəklikdir. Mən bu hadisə olmalıdır, olub. Nə eləmək lazımdır? Çıxış yolunu. Çıxış vəziyyətini. Bəli, elə eləyək ki, mümkün qədər. Yəni, elə şeylər var ki, biz onu dəyişməyə qadir deyilik, Tacirə xanım. Ona görə də imkan daxilində bacarırıqsa da, müəyyən təsirləri vəziyyətdən çıxaq, bacarmırıqsa da 2 dəfə 2, 4-ə bərabərdir. Məsələsindən uzaqlaşmamaq. Yəni, həyatda yaşayırıq. Pis də ola bilər, yaxşı da ola bilər, yaxşı günlərimiz də ola bilər, kədərli günlərimiz də ola bilər. Kədərli gün olmasa biz yaxşı günün heç dəyərini bilə bilmərik. Bunlar var. Bunları fikirdə canlandıranda insan hər bir şeyə hazır olur. Çox sağ olun, İsmail müəllim. Əlavəniz var idi, edərsiniz. Mən üzr istəyirəm. Hə, buyurun, buyurun. Bir dənə misal dedi psixoloqumuz. Birini də mən çəkmək istəyirəm. Məsələn, bir dənə mən bir jurnal aldım, orada gördüm ki, belə bir divandır. Ana oturub, əl çalır, ata ilə də bala rəqs edir. Yəni, o məqələnin ortasında belə bir kvadratda məqələnin canı var idi orada. Bir gənc gəlir bir müdürik, bir axsaqqalın yanına ki, bəs deyirəm, mən müdürik olam, ağırlı olam, varlı olam və s. və əlaxır belə. Mənə məsləhət verir, müdürik insandan soruşur, deyir, müraciət edir. Müdürik insan ona nə desə yaxşıdır? Deyir, mən səni rəqs eləmək öyrədəcəm. Mən bir insan olaraq baxdım ki, necə yəni bu rəqs eləmək? Və mən başladım rəqs eləməyə. 6 ay rəqs elədim. İnandırım sizi, mən hesab edirəm. Mən 17 illik praktikamdan görəm ki, dünyada rəqsdən başqa gözəl ikinci bir şey emosiyanı götürmür. Stresi götürən şey yox.
Gördüğün istəyirsən, sürsən. Muzikanı qoy, gözəl qardaşlarla salır. Azərbaycan rəqs muzikaları var. Oyna nə qədər istəyirsən, bir saat, yarım saat qutardı. Bütün dünya ayağının altındadır. Həyat odur. İndi psixologumuz deyir, bilirsiniz nətəri, hər bir insan qəbul eləməlidir. Aha. Sən hesablaşmırsan, ana təbiət. Sən hesablaşmırsan, onda təbii ki, başını daşa dəyməli. Yox, mən qar istəmirəm, qar yağıl, mən yağış istəmirəm, mən gün istəyirəm. Yaxşı qarı qoyaq kədara, məsəl üçün, ətraf mühitdən bizim xanımlarımız, yaxınlarında olan insanlardan uzaqlaşmağı özlərinə bir prinsip seçiblər. Niyə görə deyirəm, İsmail müəllim, hansı ki, söylədilər ki, negativ hallar yaradır, auraları pisdir. Niyə yaradır? Mən istəyirəm xanımlara bu haqda da məsləhət edir. Niyə yaradır deyim, problemlərini paylaşırlar, problemlərini deyirlər. Niyə paylaşmır? Mən də sizinlə yəni ki, bu halda razıyam ki, bir də görürsünüz elə hal olur ki, bax, problem. Mən elə insanlardan uzaqlaşmıram, paylaşıram. Mən heç vaxt, bunu bilənlər bilir, öz problemimi heç vaxt heç kimdən paylaşmıram. Çünki mən həmişə onun özüm-özlüyümdə həlli yolunu axtarmağa çalışıram. Çox çünki güzel. Ətrafdan heç vaxt kömək istəmirəm. Özü özünə eləməyəni ətraf yığılsa da, el yığılsa da edəsi deyil. Ancaq bəli, çalışıram məsləhət verməyə. Ancaq sonunda elə mənim də mənə də məsləhət lazımdır. Bugün sizin məsləhətiniz lazımdır. Deyirəm Kəmalə xanım, günlərlə deyirəm, günlərlə, aylarla da deyirəm. Aylarla dedikdən sonra həmin insanın səhvini üzünə deyib başa saldıqdan sonra həmin insana ki, məsələn, deyirsən ki, elə xanımları da misal gətirək ki, yəni sən gəlirsən, bunu deyirsən, mən sənə məsləhət verirəm. Sən məsləhətimə uyğun hərəkət eləmirsən, bir də mənə problemini demə. Və belə deyək, yəqin ki, bu belə təsirlər də olur. Bəli, mən bilirəm ki, elə mənim dediyim xanım elə bir xanım idi, bəli. O halda insanlar nə edəsin bəs? Bilirsinizmi, belə bir şey də var da, siz dediyiniz o məsələlərdə o deyən, dərdini deyən insan ola bilir ki, doğrudan dərdlidir, o insan bir ya var ki, insanda artıq bu vərdişdir. Bəli. Salam verən kimi özün bütün problem. Bu, o insanın özü də bilmədən belə olur. Ha, pasadın, şuraltı olur. Bu xarakter xüsusiyyəti də ola bilir. Yəni, özündən asılı olmayaraq olanları keçənlər. Bu insan xüsusiyyətidir. Onu da bilirsiniz, yəni xüsusiyyət kimi qəbul edib, yoruluruqsa da, onu bir pozitiv bir tənzimləyib, haradasa da özümüz o situasiyada bir balaca uzaqlaşdıra bilərik. Amma dərdli bir insanı bunu istəmərik belə bir olsun. Çünki ən gözəl bir şey insanlara mənəvi cəhətdən dayaq olmaqdır. Bəli. Mən bildim ki, bizim balamız o mənada deyir. Ancaq ümumi o müstəvidə də fikrimi dedim ki, insanlar bunu da eşitsinlər. Yəni ki, orada çıxış yolunu özümüz axtarmalıyıq. Hər şey yaxşı olacaq mənim canım. Aha. Biraz həyata başqa cür baxmaq lazımdır. Dərd eləmək olmaq çox gözəl olacaq. Gəl bir gedək bir çay içək. Baxın, tez yönləndirmək ola bilər. Gəl gedək 5 dəqiqə bir bufetdə çay içək, hər şey yaxşı olacaq demək olar. Qaşıq yağ məsələsi. Bəli, diqqəti yayındırmaq. Bəli, bəli, diqqəti yayındırmaq. O qədər gözəl bir misal çəkdiniz ki, biz siz niyə görə? Çox sağ olun, yəni ki, həyat təcrübəmizdə keçdiyimiz bir şeydir. Ancaq elə misal, məntiqli misallar olur ki, doğrudan onda nəyisə fikirləşmirsən. Bax, dərhal mənim yadıma düşdü ki, yəqin ki, tez-tez də artıq mənim ətrafımdakı insanlar bunu eşidəcəklər. Yağ qaşıq məsələsi. Uzaqlaş. Bəli, bəli. Uzaqlaş biraz. Məsələn, uzaqlaşdır. Nəinki uzaqlaş, həmin insandan deyil. Sən, məsəl üçün, həmin insanı, dərdi, problemi olan insanı oradan uzaqlaşdırmağa çalış. Yəni, başqa bir şeylərdən. Bir də Kəmalə xanım, mən çox-çox üzr istəyirəm. Yəni, bu bizim üçün bir həyat dərsi də ola bilər. Niyə? Biz həmin insan danışdıqca fikrimizdə şuuraltı fikirləşə bilərik ki, bax, bu insan öz problemini danışır. Biz də kiməsə də bunu yükləyə bilərik. Aysa, bax, biz bu halı keçirsək, qarşımızdakı insan bizim haqqımızda nə düşünər? Bəli. Elə bir məktəb keçirik. Bunun özü çox gözəl bir şeydir. Qarik yaşadığını artıq həyatında tətbiq etmək, bəli, etməyəcəksən. Siz dediyiniz kimi mən də yəni, nə qədər sıxıntılı da olsam, nə qədər problemlərim də olsa, onu qətiyyən heç kəslə bölüşmürəm. Yəni, çalışıram həlli yolunu tapım. Yəni, fikirləşirəm ki, dediyim kimi, yəni, o insan mənə pis aura ötürürsə, yəni, mən də ola bilər ki, kimsə məndən pis aura ala bilər. Bəli. Ona bunu görə necə bəs qiymətləndirirsiniz? Kəmalə xanım, bu düzgün haldırmı? Məsəl üçün, öz problemini içində saxlayıb, deyirlər, dərdi paylaşdıqca azalır, onu özündə saxlayıb və həlli yollarını özün axtarırsan, tapmağa çalışırsan. Yəni, depressiyadan söhbət getmir, depressiyaya düşmürsən. Yəni ki, əgər mən depressiyaya düşəcəm,
isə, təbii ki, onun həlli yollarını axtarmıram. Heç tapa da bilmərəm. Heç bu haqda fikirləşmirəm də. Bu halı necə qiymətləndirmək olar? Siz, Tacirə xanım, insandan insana çox fərq var. Yəni, insanların həyata baxışı, yanaşmaları fərqli olduğu kimi, məsələləri də öz fikri ilə, öz dərk etməsinlə, öz yanaşmasınla həlli də fərqlidir. Məsələn, elə insanlar, yəni onu 100% biz deyə bilmərik ki, bu nə qədər düzgündür, nə qədər düzgündür, baxır bu insana. Məsələn, elə insanlar var ki, öz problemini həqiqətən, özü məntiqlə, heç bir emosiya qapılmadan, reallığı qəbul edib, onun məntiqlə çox gözəl yollarını, çözüm yollarını tapa bilir imkanı daxilində. Olmasa da heç vaxt insanları onu biruzə vermir və yaxud paylaşmağı da sevmir. Belə insanlar da var, nə dərdini. Hətta o kənarda özünü elə aparır ki, deyirsən, görəsən, bu insanın bir dərdi varmı? Bunun belə insanlardan da dərs götürmək lazımdır. Yəni, dərd hər halda insanın özündən daha çox onu düşünən, daha çox yolunu tapan olmaz. Çünki niyə görə? Bu şey mənə məxsusdursa da, mənim özümə məxsus da yolları olmalıdır. Belə insanlar da var. Amma belə insanlar da var ki, bölüşəndə çox rahat olur. Yəni, bunları da biz istisna hal kimi saymayaq da, ola bilir. Hətta eləsə olur ki, çox yaxşı bir pozitiv enerji tutaq ki, qızımız ötürür həmin yoldaşına, dostuna. O rahat olur. Bu cür də olur, o cür də olur. Bu, baxır insanın özünün düşüncəsinə, həmin məsələyə yanaşmasına. Bu, insanın özünün xüsusiyyətlərindən asılı olan bir şeylərdir. Yəni, deyə bilmərik ki, bu xüsusiyyət mənfi xüsusiyyətdir, pis xüsusiyyətdir. Bunu biz bu cür dəyərləndirə bilmərik. Hər kəsin bir yanaşması var. Çox gözəl. Nəysə, sözünüz var idi, Həcər, yoxsa... Onlar niyə olmur ki, yəni sözünüz olanda buyurub deyə müdaxilə edə bilərsiniz. Buyurun. Biz siz necədir? Kimsə mənə dərdini danışanda heç vaxt sözünü kəsmirəm. Qulaq asıram, kömək olmaq çalışıram, özüm də, özümü həmin o insanın yerinə qoyuram, xırdalayıram, axşama kimi danışa bilərəm. Amma həmin insanda mənə məsləhət istəyir, həmin o məsləhəti mən ona verirəm. Amma o gedib başqa cür onu eləyəndə, gəlb deyəndə ki, bəs mən sən qulaq asmadım, belə elədim, onda xoşuma gəlmir. Çalışıram, yenə çalışıram dərdinə yanım yenə, amma daha yana əvvəlki kimi özümü yormuram. Zəxan, mən istəyirəm bir dəqiqə imkan verir, mən gözəl bir izah edeyim. İndi xanım deyir, psixolog xanımız da dedi, bunun mənbəsini niyə axtarmırıq biz? Niyə axtarmırsınız? Bax, siz psixolog olaraq, siz xanım. İndi xanım gəncdir da, elə neçə yaşın? Olaq, o 20 yaş olsun. 21. Nə 20 yaş deyək? Xanımın nə həyat təcrübəsi var? Gəlin ailədən götürək, görək biz ailədə demokrasi tərbiyə veririk uşaqlarımıza. O uşaq bu yaşa gələndə o depresiya düşməsin. Mən götürəm özümdən, öz ailəmdə. Mən bir psixolog xanım, mənə gözəl. Mənim uşaq gəlir, deyir, ata, mən bugün musiqidən 5 aldım, riyaziyyətdən 5 aldım, əla, yaxşı elədim. Məktəbə gedirsən, 5 almalısan da qızım da, 3 almalı, 2 almalısan. Uca mən onu psixoloji öyrətdim ki, mən ona, hə, sağ ol, bir dənə sinikir salım, ala başını da sığalayım, nə yaxşı, sən 5 aldın, ala sinikir salım. Bəhrəsin, əvəzin o niyə gözləməlidir? Oca dərk eləmə, bu yaşa gələndə hiss eləməli ki, mən məktəbə gedirəmsə, orada deməli 5 alınmalıdır da. Tərbiyyədən, mənbə oradan başlayır, psixologiyanın dəyişməsinin mənbəsi təbiətin, ana təbiətin, bir də valideynin tərbiyyəsindəndir. Böyük, cəmiyyətin də... Ayrı yolu yoxdur bunun, varsa bu psixoloq... Kim, dünən hansı psixoloq sizi çağırın? Yəni, bu 20 yaşı var, bunun uşağı var, uşaq böyüdür, çətinliklər rastlaşıb. Nə məsləhət verə bilər bu? Nə məsləhət verə bilər? Uşaq da o özünə məxsus deyir. Valideyn onu, valideyn onu o cür öyrətməlidir qızım. Ətrafınla bax, belə münasibət ol, yerindən tez dur, tez yad. Saat 2-yə, 3-yə yatan uşaq, övlad, onun psixologiyası bizim psixolog bacımız deyilən hansı psixolog onun olar? Hansı? Bax, deyəndə bütün qədər, hamı bilir, internet dövrü çıxır. Onun özünə depresiyası, yuxsuzluq depresiyası eləməkdir. Bəli, əgər insan, mən bir təbəbətçi olaraq, sən gəl bir eksperiment eləyək. Saat neçədə yatırsan sən? Dəqiq deyil. 2-də, 3-də. Başa alsın, 2-də. Bu düynədə, görsən, psixolog. Əgər insanın beyni saat 10-dan saat 3-ə dincəlir. Niyə namazı peyğəmbərimiz səhər tezdən saat 4-5-in yarısını? Niyə? Çünki beyin uzun dincəlif qutarmış olur. Sən saat 2-də uzun, beyin dincəlmək əvəzinə, saat 2-də yatır. Sonra da çıxırlar efirə, nəinki bu kanallarda. Bütün Azərbaycanda niyə bugün ana bacını öldürür, bacı qardaşı öldürür, qardaşı öldürür, niyə? Səhər-səhər, məsəl üçün, o pis vərdişlərdən danışmayaq. Pis vərdişlər, yəni sadəcə olaraq istəyir, saat 2-də yatanda, ay Tacirə xanım, niyə elə deyirsiniz? Mən sizdən tam razıyam. Saat 2-də yatan adam öldürməlidir, saat 2-də yatır bu adam. Niyə 2-də Həllərin mənbəyini öyrənmək lazım. Saat 11-də yat, saat 11-də səhər, saat 6-da 7-də yatmalıyam. Düzgün, necə? 2-də yatırımsa bu...
Həcər normaldır. İkiyə qədər nə işlə məşğul olursan və səhər neçədə oyanırsan? Sir deyilsə təbii ki. Normaldır o kirətmə. Dərsimi oxuyuram, bir də kitab oxuyuram. Çünki dərsimi oxuyuram, bir də kitab çalışıram ki, oxuyum. Bəs səhər, məsələn, bax, bayaq sənin bir sözünə qayıdacam, üzr istəyirəm, bir sözünə qayıdacam ki, depressiyanın əlamətlərindən biri olaraq yuxusuzluğu misal göstərdik. Və söylədiniz ki, insan yuxusuz qalanda səhər nə istədiyi keyfiyyətdə dərsini verə bilmir, öyrəndiklərini ötürə bilmir, nə öyrəndikləri heç yadında qalmır. Yəni, həmin insan çox əzgin olur, yorğun olur. Yəni, o insan elə bir siz necə, öz aləmində olur. Belə deyə, hər birimizin keçirdiyimiz haldır. Yaxşı, bəs siz gecə saat 2-də yatırsınız, səhər neçədə oyanırsınız? 8-də. 8-də oyanırsınız. Səhər də, bəs dərsdən neçədə çıxıb gəlirsiniz? 7-də işləmiş 10 dəqiqə, 3 dərsim olur. Aha, səhər 8-dən gedirsiniz? Xeyr, ikinci sinifim. Bəs səhər saat 8-də qalxıb nə işlə məşğul olursunuz? Evdə olursunuz da belə götürəndə. Sizin gör nə qədər boş vaxtınız var. Siz nəinki dərslərinizi çatdıra bilərsiniz. Siz kitabda oxuya bilərsiniz. Əlavə məşğələlərdən də məşğul ola bilərsiniz. Müəyyən o gənclər təşkilatlarına da müraciət edə bilərsiniz. Burada rejim pozğunluğundan söhbət gedir. Ayrı yol yoxdur. Bunu təzədən bunu belə gözəlləşdirib tanıyıb. Ayrı yol yoxdur. Saat 11-də yatsın. Saat 11-dən qalx saat 12-yə qədər. Əsəbləşməyin. Əsəbləşmirəm. Mən Azərbaycan xalqı soyutmaq üçün biz fasiləyə keçəcəyik. Fasilədən sonra isə yəqin ki, eyni əhval-ruhiyyə ilə davam edərik. Fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Deyirəm, artıq vaxtımızın bitməyinə çox bir reklam arası qalıb, həz fasilə arası qalıb, səhv eləmirəmsə, vaxt elə gedir ki, heç hiss eləmirəm. Aha, belə deyək də, səbəblərindən çox danışdıq. İndi deyirəm ki, bu depressiyanı necə qorunmaq olar bu depressiyadan? Yaradan səbəblərindən necə qorunmaq olar? Birinci növbədə bayaq deyək, tez yatmaq saat 10, maksimum 1-də. Ondan gerisi yatan insan sağlam ola bilmək, daimi depres altında olur. Elementar 2 dəqiqədə sizə dedim ki, Nəxanım, mayanın asansın. Dəqiq kim dedim? Bəli. Sizə də dəqiq. Yəni, bu insan sağlam ola bilmək, nə mənada sağlam? Buna 1000 dənə psixologu, gət dünyanın məşhur psixologu çatmayacaq. Ona yoxa görə mənim öz övladımdan götürüm. Əgər valideyn görürük, saat 2-3-ə qədər o sağlam ola bilmək. Birinci yuxu, ikinci tez durmaq. Üçüncü, idman hərəkəti eləmə. Hər səhərən, günündə sosial şəbəkələrə girirsən, saat 2-yə qədər internetə baxsan, orada... Bir rəqs deyiləsəz, əvəz eləmək olar səhər. 10 dəqiqədə. Sən gün ərzində, xanım, istəyirsən, bütün gəncə səhərinə qədər negativ insanlar olsa, sən onları gör, sən sevə-sevə onlarla danışacaqsan. Amma bunu eləmirik, sonra qida rejimidir. Səhər tezdən necə qidalanır, biz bilmirik o. Mən bilirəm ki, o səhər qidalanır.
Budur səbəblər. Yuxu. Necə qidalanır? Gəlin soruşaq. Soruşaq ki, niyə məsələn? Soruşmamış uşağın elə boynuna atırıq ki, səhv qidalanır. Çünki mən 100% bilirəm. Heç qidalanmır, gülür. Bəlkə də qidalanır. Sonra gəlib dərsə, məktəbə gəlir, orada şiriniyyat yeyir. Hansı ki, bilmirik, hansı tərkibində un hansı unlandı, necədir, hansı yağdandı, bilmirik onu. Bulki-mulki şiriniyyat və s. və əlaq, bir dənə də rəngli çay. İndi mən burada qida, bəli, yəni qara adi bizim qara çaydan söhbət gedir. Sonra da bilmirik axı necə qidalanır. Amma mən biləm o necə qidalanır. Ona görə də o problemlərlə daim yaşayacaq o. Ona hökm verilib o. Özünə məhkəməsiz, belə deyək ki, müstəntiqsiz, məhkəmə müstəntiqsiz özünə 15-20 il hökm sürdürüb özünə. Yəni bu mənada mən demək istəyirəm. Hər bir insan elədir. Bəli. Psixoloq yazıq nə qarsın? Gəlir görsən bəli psixoloqumuz gəlir of məndə də görür. Xəstə gəlir, danışır deyirəm ay qardaş. Bu burdan bax səndə də belə olur. Bax deyir hə. Hardan bildin? Görəndə sifətində yazılıb bu yağını görürsən. Düzgün qida rejimi. Bu, demişəm bütün dünya alimləri, dünya loğmana dedi bunu deyir. Xanım bacımı düzgün qidalansın. 6 aydan sonra çağırın. O məni kimi belə burada bir psixoloq kimi söhbət eləyəcək. Başqa yolu yoxdur bunun. Gözəl Gövşah xanım dağlı başı gözündə şil döy, topal döy, hər şey. Rəşid müəllim var bizim həkimimiz. Azərbaycanda yox, nə mənadır? Mən düzgün qəbul edirəm. Yəni o da deyir, Azərbaycan xalqı sağlam olmalıdır. Belə televiziyalarda çağırın, məndən başqa çoxlu təbabətçilər var. Yəni çağırın, məsləhət edək, deyək, niyə eləmirlər? Sağlam olmalıdır. Sağlam oğul qız böyüməlidir. Gələcəkdə bizim o qədər planlarımız var. Oldu, anladıq. Qida rasionundan nəyə çıxaraq? Əti çıxardıq. Məsəl üçün yazdı, yaz depressiyasından danışırıq. Yaz depressiyasının yaradan səbəblərdən danışırıq və bunu özümüzdən kənarlaşdırmalıyıq. Bəli, gənc insanlar, qidadan, bütün ailələrə də ümumiyyətlə orta məktəb uşaqlarına çoxlu yükləmək lazımdır ət məhsullarını. Aha. Ət məhsulunu nə qədər ailələrdə çıxarsa, o ailədə həmsə xoşbəxtlik olur. Quş ətini də. Bəli. Quş ətdən də indi quş ətini vurmaq mı? Hansı quş ətindədir? Yox, toyuqdan söhbət gedir. Yəni, yerdə gəzən quşlardan danışdım. 21 gün əmələ gələn toyuqdandır. O əmələ yox, kənd çolpasından. Siz niyə hər şeyi aparıb pis yerdə də? Yox, əsaslı, belə deyək də, ən əsas mağazalarda o 21 gün əmələ gələn toyuqlardır. O istehsal edən istehsalçılar mənə indi heç, yəni bəli, kənd toyuqlarından, kənd yumurtasından söhbət gedir. Otla, bitkilərdən qidalanan. Bəli. Hər gündə toyuq yeməyin, həftədə bir dəfə. Bir də İsmail müəllim, mən üzr istəyirəm. Bu bizə çox zənglər gəlir. Mədə bağırsağın təmizlənməsi yaz mövsümünə keçəndə, hansı ki 6 aydan bir biz o təmizləyici prosesi keçiririk. Bax bunu yaz mövsümündə necə etmək olar? Biz biraz onu, məsəl üçün, mədə bağırsaq sistemdə problemli insanlar üçün aid deyil, bir çox bilsinlər. Adətən belə televizorda deyəndə sonra düzgün eləmirlər, problemlər yaranır. Məsələn, bir dənə ən gözəl və ən optimal mədə bağırsaq sistemi təmizləmək üçün duzlu su var. Aha. Nədir? Litr yarım duzlu su. Litr yarım deyəndə, litr yarım suyu götürüb onun içərisində nə qədər duz əlavə edirik? Bir litr yarım su, ilıq su, litr yarım ilıq su. Onun içində bir xörək qaşığı duz. Aha. Bir belə deyək, yaxşı belə ürəkli limonun soku, limonun şirəsi. Qarışdırıb onu stakanla hər 7-8 dəqiqədən bir içmək. Mən üzr istəyirəm. Bir stəkan suyu birdən mi içmək lazımdır, yoxsa az-az içmək? Qurtum-qurtumda indi birdən də bir adam var. Bir dəfəyə içmək olar. Bir dəfəyə içmək. Aha. Keçdi, saada baxdıq, 7-8 dəqiqə, maksimum 8 dəqiqə keçdi, bir ikinci bir stakanı. Amma bir şərtlə, yenə də deyirəm, diqqətli olmalıdırlar ki, mədə bağırsaq sistemində problem olmasın. Aha. Bu, yaxşı təmizlik gedir burada. Demək olar ki, insan özü təsəvvür eləmir ki, orqanizmdə. Məsələn, bu xanım bacını 50 iləyə, 6 aydan sonra çağırın. Məndən misal göstərin. O uşaq artıq xətrinə dəyir. Uşaqdır, məndən misal göstərin. Yox, mənim qızımdır, mənim övladımdır, onun xətrinə. Mən ona məsləhət verirəm. Hələ o sevinsin ki, mən ona məsləhət verirəm. O, bir dəqiq, deməli siz özünüz, həmə bu metodu xahiş edirəm. Bəli. Elə məsələdə mən Facebook şəbəkələrdə mən sizdən soruşdum. Bəli, sizlə. Yəni, orada soruşmayın, belə telefon nömrə var, telefonla əlaqə saxlayın, Facebookda niyə bu millət bilsin? Sizdən cavabını, məsəl üçün bu həmən bu duzlu sunu, yəni bir limon soku, bir xörək qaşığı, bir litr yarım suya, ilik suya. Mən üzr istəyirəm, həmin o suyu qəbul edəndə evdə oturmaq lazımdır. Səhər-səhər evdə, çünki bəli, mədə bağırsaq sistemində bir balaca belə deyək də boşalma gedir. Aha, yəni, ona görə evdə olda eləsə daha yaxşı. 1-2 saat, əgər səhər saat 7-də içilirsə, qoy deyim, başa üçün sağlıq. 7-də başlayanı 8-də qutarır, yəni hər 8-10 dəqiqədən bir 8 stakandır da orada. Aha, litr bəli. Yarım, 7 stakan, 200 qramdan. Bir saatda bir gündə, səhər-səhər, saat 10-da uca çıxa bilərsən şəhərə. Bəli. Çıxdın, gəzdin. Amma bu proses 6 aydan bir olmalı. Bu çox 6 aydan bir bir gün. Bircə dəfə bunu eləyirsən. Bircə dəfə. Və çox gözəl. Və bir ayda meyvə tərəvəz belə deyək də qidasına fikir verib bir aydan sonra siz Tacirə xanım 8-10 kilo arıqlayırsınız.
Mən 8-10 kilo arıqlasam da 58 kiloyam. Sadəcə efirdə biraz kök görsənirəm. Efir təbii ki, hamı da bilir, efir 7-8 kilo artıq göstərir insanın. 50 kiloya düşmək istəmərəm. Yəni orqanizm təmizlənəndə, Tacirə xanım, orqanizm təmizlənəndə, ondan təmizlənəndə, o ət, heyvanı qidə məhsulunu sevmir, orqanizm götürmür, istəmir. Və həmən psixologiya onda əmələ gəlir. Həmən belə deyək, beyin, əsəb, sinir sistemi, insanları sevmək, bu onun da əmələ gəlir. Mədə bağırsaq sistemi təmiz olanda, düzgün qidalananda. Və məlum bəhs mən deyəndə siz dediniz ki, o pis. Mən o pis neqativ misallar çəkmək istəmirəm. Bu gün respublikada baxırıq da televiziyalarda göstərirlər. Hər gün ölüm ata-ananı, bacı-qardaşı hamı bir-birini öldürür. Niyə? Düzgün qidalanmırıq. Budur bunun prinsipi. Bunun səbəbi bu. Bunu nədənsə demirlər. Niyə çıxıb demirlər Azərbaycan? Mən bunu bilmirəm. Niyə demir? Budur, ayrı səbəbi var, var. Ay, çağır, psixolog gəl, bəni sual verirəm. Ayrı səbəbi var, niyə xəstələnir insanlar? Niyə bir-birimizi öldürürük? Niyə? Desin də psixolog. Belə, qida rejimindən danışdıq. Əsas qida rejimindən bir məsləhət verirəm. Bax, məsləhət burada da deyim, öz psixologum mənlə razılaşmasa, mən bu sahə ilə, mən bizim öz psixologumuzda qan azlığı var, hemoqlobin aşağıdır. Mən baxıram, görürüm, rəngi. Yəni, haradasa psixolog olaraq düzgün qidalanmır. Həkimlər, həkim qardaşlar, həkim xanımlar tanıyıram, xəstədir. Ürəyinə stent qoyur. Aha. Ürək həkimi də kişi. Və mənim ürəyim xəstə onda gəlir, ürək həkimi. Mən nə danışdım, mənə nə məsləhət verəcəm? Özündə ürəyində stent qoyulub. Nə verəcəm mən, hansı məsləhət verəcəm? Bəli, psixolog gedirsə, nerv patologiyanın özü nervi, psixt özü. Nə məsləhət verəcəyə olmaq? Çünki düzgün qidalanmır. Onunla söhbət edirsən ki, qardaş həkim, insanlara gəl deyək, para var, söhbət eləyəm. Qida rejimini dəyişməlidir. Söhbət eləyəndə mən onu psixoloji tanıyanlar, efirdə tanıyır, neçə var? İki aydan bir çıxırıq da. Hamı da deyir, qardaş, mən səninlə söhbət eləyəndə sən məni danışdıqda müalicə eləyirsən. Mən telefonla müalicə eləmişəm insanları. Adi telefonla. Xərçəngdən xilas eləmişəm. Bəs telefonla ünsiyyətə girəndə danışığından o insanın hansı xəstəliyi Yəni, öz problemlərini deyir, məsələn. Bəli, öz problemlərini deyir, ondan sonra mən onun bir-iki problemini deyənəndən sonra sanki o sevinir, o mənlə bölüşür, mən onun daxilinə girirəm, onu mən sayıram. Hər bir insan, indi bu xanım bacı inciməsin, yəni mənim qızım yaşını, mənim qızım var, 20 yaş var. Deməli, əgər sən özünə, öz orqanizmə hörmətlə yanaşmırsansan, Tacirə xanım, sən mənə nə hörmətlə yanaşacaqsan? Sən hardan, indi psixolog, burada da ona görə gəlir, sən psixolog olaraq, sən mənə nətər məsləhət verə bilərsən. Sənin özünün daxilin təmiz deyil. Məsələn. Bəli, sənin işin budur. Sən gəlib ondan bəhrələnirsən, gəlir patient, sən ondan pul alırsan. Bu heç, işin xətirinə. Amma elə belə suçistuğu deyirlər də, həqiqətən də sən mənə sağlam deyilsən, sənin özünə hörmətlə yanaşmırsan, mənə haradan hörmətlə yanaşarsan. Çox gözəl, əla, super. Yəni, biz sağlam insanları necə bu ətraf mühitdən, yəni ki, o depresiyadan, hansı ki, bu özlərini istəmədən, xəstə olmadan, böyük bir problemi olmadan müəyyən bir şeylərə yaxın hiss edirlər, onlar üçün məsləhətlər veririk. Kəmalə xanım, sözü sizə verəcəm, hansı ki, biz artıq keçmişik bu depresiyadan qorunmağın yollarından. Mən istəyirəm siz də öz məsləhətlərinizi verəsiniz. Bilirsiniz, depresiyadan qorunmağın yolları düzdür, mən belə deyim. Sağlam insanlardan, məsələn, söhbət gedir. Yəni, bilirsiniz necədir, hər kəs öz sahəsinlə bağlı yəqin müəyyən biliklərə malikdir. Bəli, yəni, hər kəsin özünün yanaşması var, kiminsə də yanaşması bu demək deyil ki, hər kəs tərəfindən qəbul olunur. Yəni, elə bir şeylər var ki, ola bilər ki, mən belə fikirləşirəm, amma hər kəs ola fikirləşmir, qəbul olunmur. Yəni, bildikdə mən nə demək istəyirəm, ona görə də hər kəs öz sahəsindən mütəmadi fikirlərini deyə bilər, yalnız öz sayəsində, başqasına toxunmaq düzgün deyil. Çünki niyə görə? Hər kəsin öz peşəsi ilə bağlı qarşındakı patientmi, da, yəni xəstələrmi və yaxud hər hansı bir qarşında olan bir insan inandırıb müalicə edə bilər. Müalicə də olunur, hər bir şey olur. Müalicə hər bir şey. Yəni, hər kəs öz peşəsinə görə öz işini görür. Bunu belə deyək, yəni ki, heç kəsin toxunmaq lazım deyil. Bu, bir balaca, burada etik qaydalara üzr istəyirəm, gözləmək lazımdır. İki, hamı hər şeyə eyni yanaşa bilməz ki. Bəli. Bilirsiniz, biz qarşımızda olan insanın nəyəsə də yanlış yanaşmasını başa salmaq üçün onun elə bir kanalla düşmək lazımdır ki, o artıq o insanı qəbul eləsin. Fikrimi çatdıra bildim. Bəli, təbii. Qəbul eləsin. Bunun özünün də bir yolları var.
Eyni zamanda siz dediğiniz depresiya düşen meselelerle bağlı olan bir meselelerde birinci ilk önce insan psixoloji hazır olmalıdır. O qida rasyonu bayaqlar dedi çok hem sağlam ruh birinci sağlam beden olmalıdır, sağlam da ruh olmalıdır. İki şey hayatta esas varsa da insan xoşbəxtdir. Bəli. İndi o qidanı danışdı bizim yoldaşımız. Ancaq psixoloji müstəvidən hər bir insan səhər-səhər evdən çıxanda özü belə bir psixoantivirus qoymalıdır beyninə. Yəni ki, özü özündə, şuurunda bunu yerləşdirməlidir. Mən evdən çıxıram, cürbəcür insanlarla rast gələ bilərəm. Yəni, qıcıqlı insanlara, emosional insanlara, haqqı tapdalayanlara, yaxşı insanlara, pis demirik də, yəni negatif təsirli insanlara. Bunu insan özündə hazırlayır və artıq psixika buna hazır olur ki, mən belə insanlara rastlaşa bilərəm və rastlaşanda artıq o özünü hazır, psixoloji hazırlayır ki, nə cür davranmaq lazımdır, nə cür ünsiyyət eləmək lazımdır, buna hazır olub çölə çıxmaq lazımdır. Belə olanda insan artıq ətraf aləmdən gələn qıcığa gözlənilməz qıcıq kimi reaksiya verməyəcək. Çünki depresiyada əsas refleks emosional refleksdir. Yəni emosional reaksiya verməkdir daha doğrusu. Bir hadisəyə emosional reaksiya veririksə də, deməli harda vurdu insanda çaşmamazlıq var. Fikrimi çatdıra bildim. Yəni bu məsələlər var. Bax bu tendensiyaları gözləyib biz gerçəkliyə münasibətimizi göstərə bilərik. İkinci yenə də təkrar olmasın. Hər şeyə gözəl baxışla yanaşmaq. Həqiqətən gözəl baxışla yanaşmaq. Hər şeydə bir gözəli, hər şeydə bir pozitiv axtarmaq lazımdır. Belə olanda biz neqativləri daxilimizə buraxmırıq. Sahibi bizik psixikanın. Əgər biz orada daxilimizə o neqativləri buraxmırıqsa da özümüzdən uzaqlaşdırırsa, hansı bir yolla, sünimi yolla, təbii bir yolla, düşünərəkmi və bu zaman bizim psixikamız çox rahat olacaqdır və belə-belə insanda vərdiş qovluğu yaranacaq. Aha. Artıq bu onun həyat tərzinə daxil olunmuş bir menü olacaq. Düzgün davranmaq, dinləməyi bacarmaq, düzgün davranmaq. Dinləyi bacarmamaq özü elə depresiya yaradır. İnsan çox əsəbləşir, özündən asılı olmayaraq. Amma özünü öyrətmək lazımdır dinləməyəcək. Nə gedə bilmir, nə də qulaq asır. Məcbur şəkildə dayanır qulaq asır. Artıq o haldan sonra indi hansı vəziyyətlərə düşürük, hər birimiz bilirik. Yəni, reallıqdır, həyatdır. Biz bu həyatda hər şeyi tamlıqla eləyə bilmərik. 100% belə ideal həyat tərzi, heç kəs deyə bilməz ki, mən 100% ideal həyat tərzi keçirəm. Çünki həyatda mövcudluq tək bizdən asılı deyil, bizim ətrafımızda insanlar var. Biz tək özümüzə cavabdeh deyilik. Kiminsə ətrafdan təsirinə məruz qalırıq. Cavab reaksiyası veririk. Tək insanın özündən asılı olsa da həyat tamam fərqli, tam necə ola bilərdi? Ona görə də hər bir şeyə nisbi bir müstəvidən yanaşmaq lazımdır və belə deyək, adaptasiya olunmağa çalışmaq lazımdır. O bakavoy deyirik də, yəni kənardan olan o kənardan olan lazımi o resurslardan istifadə eləmək lazımdır. İmkanımız daxilində, düzəldə bilək. Hesablaşmaqda dedim, bəli, hesablaşmaq. Amma imkan olmayandan sonra yenə də reallığı qəbul eləmək lazımdır. Aha, bəli. Bu imkanı yaradan ən böyük səbəbkar da mən düşünürəm ki, özümüzük. Özümüz. Bax, siz gör necə gözəl misallar gətirdiniz ki, hər şey bizim öz əlimizdədir. Özümüz. Adi evdən çıxanda, heç evdən çıxanda bunu etməyə, məsələn deyirəm, mən üzr istəyirəm, yəni ki, sizin söhbətinizə müdaxilə etdiyimə görə. Yəni, yuxudan oyanan kimi, Kəmalə xanım, həftənin 6 günü canlı efirdə oluruq. Bəli. İndi fikirləşin, 4 günə gələndə artıq insan necə olur? 2 saat burada dayanırsan, müxtəlif aktual olan mövzuları müzakirə eləyirsən. Ağırlıq üstündə olur. Yəni, bütün insanların, biz çalışırıq ki, bunu pozitiv şəkildə ötürək, ancaq negativdən pozitivə gətirib çıxarıq. İndi görün, bu bizdə necə hal yaradır. İstəsək də, istəməsək də, bu artıq bizim zehnimiz yorulur. Bəli, psixoloji yorulursan. Səhər yuxudan oyanan kimi bir də görsünüz, başımı yerdən qaldıra bilmirəm. Mən özümə elə bir, özümdə əhval ruhiyyə yaradıram ki, yəni sən efir qarşısına çıxırsan, sən hər şeydən əvvəl ən azından biraz təravətli görsənməlisən.
İkincisi, sən bu auranı qonaqlara, ətrafdakı insanlara keçirə bilərsiniz. O bərkəm də o 3 günü mən yerimdən yavaş-yavaş qalxıramsa, həmin gün siz necə qalxıram? Elə qalxıram ki, yerimdən, yəni ildırım sürəti, işıq sürəti ilə belə deyək. Qalxıram, yəni ki, musiqini qoyuram, gözəl bir rəqs edirəm, yüngül demirəm, adi bir siz niyə görə? Bir hamam otağına gedənə qədər, yüngül bir hərəkətə, bəli, edə-edə özümü elə köhdürəm ki, məndə elə bir belə bir hal olmuyor. Ancaq olur ki, məsəl üçün, insan, hər kəsin, məsəl üçün, həssas yerləri də var ki, bir insan nəsə bir söz deyəndə, onun da dərhal yerində cavabını verirəm. Necə cavabını verirəm? Onun mənə dediyinə uyğun. Bəli, başlayıram, sən niyə belə etdin? Orada da onu həll eləyirəm, qoyuram, çıxıram, mübahisə gedirəm. Mübahisə eləmiyim də, niyə mübahisə eləyirsiniz? Bəli, Aysam, hə, yox, biz siz nə görürsünüz, İsmail bəy, necə mübahisə eləmiyim? Üzümü çevirim, gedim, sonra fikirləşim ki, bizə yaxın olan insanlardan söhbət gedir. Kəmalə xanım, üzr istəyirəm, deyil, axı, Kəmalə xanım dedi, yəni hesablaşmalısan, o elədir. Təbii, bəs mən demirəm mübahisə eləyirəm. İnsanlar ayrı-ayrı razındır, yəni müxtəlifdirlər. Biri üzr istəyirəm, avtobusda gedirsən, ya Bakıya gedirsən, poezdan, kupedə, 36 yerdir. Bandit gedir, müəllim gedir, tələbə gedir, psixolog gedir, hamilə qadın gedir və s. Hər növ, hər cür insan provodnik orada bələdçi, 36 psixologiya gedir orada. Onunla hesab, Kəmalə xanım bələr dedi, görürüm, nəsə xətirinə dəri yox, bilirəm, hər şeyə nəyəsə, bəli, mən heç vaxtına bacımla, qızıma demərəm ki, sən belə qidalan. Onun özü bilər, onun öz seçimidir. Yəni, evdən çıxanda, mən də onu deyirəm, dəstəkləyirəm, bəli, evdən çıxanda deməlisən ki, bəli, mən blokdan, ya həyətdən çıxanda, avtobusa, marşruta minəndə, marşrutda 14-15 nəfərdir. 15 psixologiya gedir. Biri axsırır, biri pis yeyib, biri axşam yoldaşdan əsəbləşib, biri iki alıb müəllimindir. Bəli, də müxtəlif negativ hallarla rastlaşa bilərik. Bəli, o demək ki, mən təkəb, hamı belə olmalıdır, hamı belə qidalanmalıdır. Özün bilərsə, o sənin problemindir. Yəni, hər bir insanın... Bizim üzərimizə düşən odur ki, ən azından məsləhət deyək, haradasa biz siz niyə görə? Kiçik bir nüansları, hansı ki, biz həmişə deyirik ki, biz elə insanlara məsləhət veririk ki, onlar kiçik problemi, özləri üçün böyük problem edirlər. Yəni, müəyyən insanlar var ki, onlar sırf pedagoglarla, mütəxəssislərlə işləməlidir. Bunlar ancaq elə kiçik problemlər var ki, İsmail bəy, yəni, bax, xanım zəhv burada, adi bir şeyə götürək ki, yəni, mən düşünürəm ki, özündən misal gətirdi ki, hava dəyişəndə mənim əfal ruhiyam pozulur. Bu cür insanlar, məsəl üçün, siz özünüzə gözəl misal gətirdiniz ki, uyğun bir paltar geyirik, çətiri götürürük, çıxıb gəzirik. Görün necə gözəldir. Şəxsən, şuuru düşünən insanlara belə şeylər çox təsir göstərir. Düşünmən insana nə göstərəsən? O dünya düşünmür. Onlar da düşünəcəklər. Göstərək orta məhtəb uşağını, gəlir tələbədir, deyək, 8-9 sinifdə oxuyur. Riyaziyyatdan sual verirsən, çevirən diametrini çəkə bilmir o adam. Yəni ona deyirsən, valla bu nədir, kuruşkanı göstərirsən. Deyir, bu termosdur. Onu başqa sahədə yoxlamaq lazımdır, də? Yox, daha uşaq 8 sinifə gəlib, o bilmir. Yox, indi termosdan söhbət getmir. İndi, məsəl üçün, bəlkə indi onun riyaziyyat tərəfdən bir az zəifliyi varsa da, başqa bir fən tərəfdən onun bir... Başqa bir fənni də deyirəm. Qoymuşsunuz da, o bir coğrafiyadan sual verirsən, tarixdən sual. İkinci dünya müharibəsi vaxtı üzünə baxın. Hitler kim olub, üzünə baxır, bilmir. Yəni, bir görürsən, soruşursan, Şıxal Qurbanov kimdir? Baxıram, jurnalist var idi bir dəfə, ikinci kustoxucu. Deyirəm, Şıxal Qurbanov deyir, kimdir o? Onlar sən nə psixolog verir? Yəni ki, bu cür, siz niyə görə? Yəni, belə, mən düşünürəm ki, əliyib zorla bir şey saxlaya bilərik. Gülnar xanım buradadır da kitabdan açı. Kitab oxumaq lazımdır. Gəlirlər, sual verək, gənclər gəlir, kitab oxumaq. İsmail mən üzr istəyirəm, biz müxtəlif mövzuları müzakirəyə qoymuşuq. Məsəl üçün, o gənclərin kitaba olan bugünkü tələbatını, yəni sosial şəbəkələrdən oxunmasını, canlı kitabın oxunması, biz ayrı-ayrıqda bütün mövzuları qoymuşuq. Yəni, bu nəticəyə gəldik ki, çox kiçik səbəblər var ki, insanlarda depresiya yarada bilər, depresiya halına gətirə bilər və təşəkkür edirəm ki, çox gözəl, məsəl üçün, misallar da gətirə-gətirə bunu bizim tamaşaçılarımıza Kəmalə xanım söylədi. Siz necə qidalanmaq lazımdırsa, yəni ki, o depresiya salan qidalar haqqında məlumat veririz. Gənclərimiz yəqin ki, bilmədiklərini də bildilər. Düşünürük ki, belə deyək də, bu nəticəyə gəldik ki, biz tamaşaçılarımız üçün də hər hansısa bir məsləhətləri ötürə bildik. Təşəkkür edirəm, çox sağ olun. Bugünlə isə bizlik bu qədər. Sonunda mən Gəncə Şəhər Şeyx Bahəddin 35-də yerləşən Ax Çiçəyin Gül Salonuna təşəkkür etmək istəyirəm ki, hər səhər bizim üçün gözəl çiçəklər gətirirlər. Siz də bu cür gözəl çiçəklər əldə etmək istəyirsinizsə, Ax Çiçəyinə müraciət edə bilərsiniz. Sifariş üçünsə bu telefon nömrələr vasitəsilə əlaqə saxlayın. 022-256-46-56, 055-155-16-00, 055-585-16-00. Sabah 10:30-da görüşənə qədər.